Hə, dəyərli vətənlərim, hər birinizə salam deyirəm. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Deməli, efir qabağı hər zaman deyəndə bəzi zamanlar, mən bilirsiniz, dəlləyə çox getmirəm. Çox zaman özüm öz başımı belə düzəldirəm, biləsiniz. Və ümumiyyətcə, Almaniyada çox ailələr, məsələn, ər həyat yoldaşı xanımın qaşını alırmı, başını düzəldir, belə şeylər çoxdur burada. Hər şeyə görə də deməli, dəlləyə getmirlər, belə deyək. Və efir qabağı mən həmişə saçlarımı belə bir də görürsən, artıq çıxanlar olur, düzəldirəm. Özüm bu tərəflər zat hamısını özüm vururam. 6 aydan bir zat dəlləyə gedirəm, o arxa tərəfi bəzi yerlərini dəllək götürür, saçı dəllək götürür. Hə, ona görə sizə də məsləhət verirəm ki, mən tamaşaçılarım, izləyicilərim, Ailədə bir nəfərə şək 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 dəlləkli yörcədim. Vallah deyirəm. Lab öz xanımınız olsun, öz necə deyərlər, evladınız olsun, qardaşınız olsun. Örcədim bab elə saç vurmağa. Mən tanıyanlar bilir də, mən tanıyanlar. Qonum ta 9-cu sinifdə oxuyandan. 9-cu sinifdə oxuyandan. Ta Almaniyaya gələnə qədər. Hər zaman qonşuların, qohumların saçını mən vurmuşam. Orduda əskərlərimin başını mən vurmuşam, yəni saçını. Ona görə dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxın, Azərbaycan xalqının pulu hara gedir? Almaniyada belə şey yoxdur. Nadir hallarda dəlləyə gedirlər. Hamısı evdə bir-birinin saçını vururlar. Bu bir. İkinci, baxın, qocalana kimi, az qala bir babatı 07-nin pulunu dəlləyə verirsiniz. Elə deyilmi? Qadınlı kişilə, hələ qadınlar daha çox verir. Elə deyilmi? Bundan başqa, bir maşının pulunu çöpçülərə verirsiniz. Uşaq böyüyənə kimi, doğulub böyüyənə kimi. Bir maşının pulu çöpçülərə verirsiniz. Elə deyilmi? Elədir. Bir maşının pulunu deşik pirinə, zəncir pirinə, həmin o Bakıya salamat geyim çıxın, Bakıdan salamat gəlin. Güya ki, sən ora nəzir qoyanda Xətəbala başından gedəcək, çıxacaq. Hə, ostaraq söhbət tamısı. Bir maşının pulunu cadugarlara verirsiniz, nəzir pulu verirsiniz. Elə deyilmi? Dəyərli həmvətənlər, hələ gənc yaşlarında oğlanlar, kişilər, hələ nəinki gənc yaşlarında, hətta orta yaşlarında, 40-50 yaşına qədər, biraz da çox, bazdığa bir maşının və ya bir neçə maşının pulunu bazdığa verirsiniz. Sonra da deyirsiniz ki, acından ölürəm. Düzdür. Devlət heç nə vermir sənə. Verməlidir. Ancaq sən bunu nəzərə al, ya qardaş. Hər şey devlət verən Almaniyada zəncir piri, deşik piri, nəzir məzir yox. Çöpçü yox. Görürsən, hamı dəlləyə zada ailəlikcə baş gözünü düzəldir. And olsun Allaha deyirəm, hə. Əvvəllər Alman evində çörək pişirməzdi, yemək pişirməzdi. İndi yarıdan çox Almanlar evində yemək pişirir. Evində ha hazırlayır, həll eləyir. Yarıdan çox. Burada Alman var nadir hallarda. Kişi özünə bazarlıq eləyir, arvad özünə bazarlıq eləyir. Nadir hallardadır belə şey. O deyir, mən yiyəni yemir, mən onu yiyəni yemirəm. Ayrı-ayrı bazarlıq eləyirlər nadir. Yəni, ona görə dəyərli vətənlər, nə problemdir? Bax, Qabil bütün günü Azərbaycanda olanda dəlləklik eləmişəm. Saç düzəltmişəm. Yəni, siz də pulunuzu kənar yerlərə verməyin. Nə gözəl sənə. Vallahi hamıya aiddir. Bir maşının pulunu Qabil, məsələn, Qabil olmasın, sən ol. Bəlkə yalan deyirəm. Kim eləyibsə yazsın. Bir maşının pulunu çöpçülərə verirsiniz. Azərbaycandan başqa heç bir ölkədə çöp qalmır uşaqda. Bir maşının pulu. Şəxsən mən Yusifə bir bahalı bir maşının pulunu vermişəm. 6-cı sinifə gedənə kimi çöpçüyə pul vermişəm. Bir maşının pulunu bazdığa. Bir maşının pulunu... Bir maşın nədir? İki maşının pulunu bazdığa. Bir maşının pulunu çöpçüyə. Qardaş, bir maşının pulunu ziyarətgahlara töymüşəm. Tün ölkə, o ziyarətçə yoxdur getməyəm. Bir dənə Naxçıvanla başqa.
Ha qardaş, da 5-6 maşının pulunu sağa sola töymüşük də, içi mən qarşı. Lazım idi bu. Hələ Almanya'da bu boyda devlet her şeyi verir. Almanya'da öyle şey yoktu. Bizde daha da ekonomika, daha da nece kemer sıkma pay, müeyyen politikalar var, müeyyen işler var. Ondan yararlanmalıyım. Değerli vatandaşlarım, değerli soydaşlarım. Yoksa 5 tane tüh belə çıktı, 5'i belə getdi, sıra dəlləyə getdi. Olmur öyle şey. Oturam hamsını özüm düzeldirəm saçımı başımı. Bəli. Vətənlər. Qaş da ala bilirəm zaten. Ama özüm almıram. Elə ukulat gelirəm, elə saçmaç, elə qaş alıram. Sadəcə almıram da. Yani necə deyim? Yani birinci yoldaşım razı olmur. İkinci de ona zamanım yoktu. Üçüncü de değerli vətənlərim, değerli soydaşlarım. Yani problem yoktu. Ne? 5 euro. Da. Burada qaş almaq gedirsən 5-6 euro. 5-6 eurodursa bu neye kaş alasan? Bir de saç kesmek bahadır burada. Kesirler, yürürler, neyle? 20 euro, 20-30 arası. 20-30 arası. Kalan değerli soydaşlar. Bu baş kırmak ha, bahalıdır mesela. Baş kırmak burada en ucuz 13 euro. 13 euro en ucuzu. Burada insan emeğine kıymet verirler de. Değerli soydaşlar. Değerli hemen. Onun için sizlere de meslek veririm ki. Yani bacardığınız kadar. Gördünüz efirden qabaq ben TikTok açmıştım. Saçımı düzelttim qayçıyla. Gördünüz mü? Sizlere de ne məsləhət bilirəm ki? Özünüz, öz işinizi çok görün. Çok kaygısına kal. Mesela iki adamdı, iki de internet yüklüyor. Bir internete yüklədim, bununla interneti bu telefonuna da ötürdü ana. Məsələn deyil. Her şeyde, necə deyim, her şeyde neye gedin o müəyyən ekonomiya edin her şeyde her şeyde her şeyde edin bunu Almanlar edir siz eleyemirsiniz değerli hemeteler bilirsiniz ki de Əzazil bir prezident var eğri koyup düz qayırır xalqı eğri koyup düz qayırır vəssalam İlham Əliyev polisleri töküb düz xalqı ancaq öldürdürür artık qayırmaqdan keçib ha her elə bir gün olmur ki elə bir gün olmur ki, mənə, sizə her gün polislerin mülkü vətəndaşı öldürməsi mediaya çıxmasın. Elə bir gün olmur. Hələ mediaya çıxandı ha. Hələ ne kadar polis öldürür mediaya çıxmır. Gizlədirlər, qorxudurlar yaxınların ailələr. Mən deyirəm, orta hesabdan, hələ Bakını demirəm ha. Rayonlarda her ay polis bir baya, iki baya daha artık adam öldürür. Bak, ben deyirəm bunu size. Ekser rayonlarda, ekser, hamsın demirəm. Ekser rayonlarda polis bir aya iki veya daha artık adam öldürür veyahut polisin günahından iki veya daha artık adam ölür. Elementar. Gayı maşını. İçib içib de yobana bilet. İçib içib de ne bunu kovalıyorsan ha? Geçsin keza töresin. İçib adam sırazı. İçib adam. Polis düşür dalına. Ne deyirlər? Aya qabil deyir. Tozda deyir ama ya. Bak bu mən araq içdiyimi bu köpek oğlunun polisi hardan bilir. Cemaat belli. Bak, durmur bunu. Sabah gerek tez alam bunu. Bak bunu ona göre belə koyuram. Değerlendirmem. Durmur bu. Bir de bugün belə saxlayabiləcəm. Bugün belə baxacağıq deyəsən. Hayda durmuyor bunlar. Değerli soydaşlar. Ama belki belə koyduk. Hə, belə koyduk. Belə koyduk. Bir təhər. Değerli vətənlər. Değerli soydaşlar. Sabah bunu təzə alacağım. Şey durmur da. TikTok. Telefon belə eğilir. Bir dakika. Aha. Oo. Şimdi dala düşecek diyesem. He dostlar, değerli vatandaşlar, değerli soydaşlar. Olmur öyle.
Polis qovalayır, gedir, girir başqasının altına. Neçə nəfər, bəlkə səhv deyirəm, səhv deyirəmsə deyin, səhv deyirsən. Xahiş edirəm, yazın bura, xahiş edirəm, yazın bura. Qabil, səhv deyirsən, denən, əgər səhv deyirəmsə. Səhv deyirəmsə yazın ki, qabil, səhv deyirsən. Və bunu görək, bu dalını qabağını düzəldə biləcək. Hə, belə bir tər düzəldik. Hə. Deyin, qabil, səhv deyirsən. Bəlkə səhv deyirəm, dostlar. Toz rayonunda. Hayə, deyirəm, bu polis köpək oğlu hardan bilir ki, mən araq içmişəm? Mənə deyiblər, rayona yaymışdılar ki, ay, araq içəndə aynalar dumanlanır. Bu qışda dumanlandı tutaq ki, nəfəsimizdən. Bəy, yayda niyə bu polis bilir araq içdiyimizi? Sadəcə olaraq, rayonda təvəkkül öldü təvəkkül bizim kənddəki Stalova daxil. Bütün Stalovalar araq içən şoförləri polisə deməlidir Tovuzda. Deməsə götünü qayrarlar. Və araq içənləri dedikcə Stalovalar polis orada kompüterə salır. Rayonda. Rayonda kompüterə salır. Bizim də polis nəyi bilməsə rayonda bir 200-300 nəfər yiyib içən oğlanın nömrəsini bilməlidir ya yox. Sırazı tanıyır polis. Harada qanun pozmasa da dürr saxlayır axşamdırsa. İçibsən mi? İmsilə. Sən də hu eləyirsən polislər. Belə imsiləyir, qutardı getdi. Bəzilərində aparat olmuraq. İndi aparat çoxsunda var. Və salam, qutardı getdi. Azərbaycan polisinin fəaliyyəti. Yaxşı polisin ağzına qara daşacağınız olsun. Yaxşı polis var Polis namusunu seyfə qoyub bağlamalıdır. Düzdür, mən sevən polislər var. Şərəfli insanlar var. Amma onlar şərəfindən istifadə eləməməlidir, qeyrətindən. Qəhrəmanlığa çalışmamalıdır. Ancaq polis peysərə vurmalıdır. Lazım olsa anasının, bayısının da başını tutmalıdır. Söktardı. Onu ora təyin eləyən, 8 min, 10 min, 20 min, 30 min verib ora işə qoyduran köpək oğlu da bilir ki, bunun oğlu ancaq peysərliklə məşğul olacaq. Ancaq götverənliklə məşğul olacaq. Yəni, paqon taxanın anasına soxum polisdə. Polis taqa, paqon taxanın ilhama xidmət eləyən anasına soxum. O adam şərəfli ola bilməz. Üç nənə polis öldü mü? Üç polisi bandadı gəlib öldürdü mü? Aya, Terminatoruymuş aya. Aya, bir Winchester, Winchester, şak, şak, şak. Bir neçə saniyə vaxt lazımdır ikinci güllənin açılmağına. Winchester'də. Həylə mi? Həylə. Nə oldu üç dənə polisi, bir də mücud, dörd adamı şaqqıldatdı. Nə də bu, nəymiş bu adam? Yalan söhbət də ki. Yalan söhbət. Qənimət bəydə bir şəkil fırlayıb, belə başı avtomatdır yerdə. Avtomat da nədir? Belə əyilib belə. Nə avtomat, nə zad, ki. Mən dedim, Fikir verin. Azərbaycan polisi. Bax, elə oturaq düz danışaq. Sizə bir dənə sual verin, mənə bir dənə cavab verin. Mənə bir dənə cavab verin. Bax, elə bil ki, Əhmədin hadisəsini nəzərə alaq. Əhmədin hadisəsini. Əhmədin hadisəsini nəzərə alaq. Elə bil ki, Leyla Əliyeva var, Arzu Əliyeva, prezidentin qızları, məsələn. Ya prezidentin qızlarından danışmayaq da, indi paylaşmayacaqlar. Deyək ki, bir də məmurun, qanacaqsız məmurun, Cəllabatlı Vagifin qızları, Cəllabatlı Vagif var, yox, Peysər. Ondan yeni bir efir açacağım, dəhşətli, dəhşətə gələcəksiniz, çünki ondan mənə dəhşət xəbərlər gəlir. Bu xəbərlərdə, deysəm, onu həbs eləməsələr, aləm deyəcək bir-birinə. Deyilən vətənlər, elə bil ki, Cəllabatlı Vagifin, o amsaq qalın, qızının biri Əhmədin bacısının evində qalır, qızının o birisi də Əhmədin atasının evində qalır. Yaxşı, Cəllabatlı Vagifin Əhməd gəlib, tək şəkildə gəlib, yadızda da o bacısını doğrayanda deşikdən baxırlar, bir arvad deyir, ay bala, deyir, sənlik döl çəkir, kimsəyi yad adamdır. Heç kimi də qoymur, deşikdən baxır, çəkir, apa belə çəkir. Onu çəkən banda deyildir. Banditizmin işçisidir. Deyib, gir içəri, parçala. Bacısı uşaq. Ora tək girib parçalayır. Doğruyur. Deyir. Amma atasının anasını doğrayanda, oracı başqa adamdan, orada ona kömək eləyən qüvvələr olubdur. Banda din işçiləri. Və fikir verin, nə tər olur? Gəldi burada iki dənə uşağınla bacısını doğradı, baltaladı. Eləmi? Baltaladı. Hay, huy, polis, molis, bütün hamı yığışıb, aləm deyib bir-birinə çığırmaq, bağırmaq.
Ehmet'i tutmurlar. Ehmet oradan gelir. Bir saat sonra da atasını anasını baltalayır. Bir saat sonra atasını anasını baltalayır. Neter olur hele bu. Ana ikradan yiyen milyoncu ana direktör. Ganiçen. Schwarzenegger kimi güclü. Ata da king boksuyordu böyle boyun dönmür babere. Neter Ehmet baltanı aldı ikisine şakıldattı. Ehmet'in üstü kan olmadı. Yaşı tuttular Ehmet'in kolunu vurdular elə mi? Kolunu vurdular elə. Getirler. Ehmet'in üstünde niye kan yokuydu? He? Bacı da bildiği uşak. Uşağa bir tane baltayla vurur ölür. E yaxşı. Bacın da iki tane de kız. Da, iki tane üstüne baltaladı ölür. Öyle derman vermiştiler Ehmet'e. Bu cinayeti türetmek için. Ve Ehmet'e bu işte kömeylemişti bandat diye. And olsun Allah'a deyirəm. Mən yalan söz demirəm. Vaxt gələcək ki, mənim dediklərim hamısı azad Azərbaycanımızda. Əliyevlər sizə Azərbaycanımızda mən deyənlərin hamısı təsdiqini tapacaq. Müstəsna bir iki xəbərdən başqa hamısı təsdiqini tapacaq. Dostlar. Nətər olur da sual ortaya çıxır. Va, o gün adam öldürdülər də. Şak, dünən. Qız söhbətinə görə şak gələdi adamı vurdular. Adamı öldürdülər. Siz de gördünüz mende. Neçe metre aralanabildi o öldüren adam. Sırazı kapançalayıp tuttular mı? Gece vaxtı. Gece qara, cüce qara vaxtı. Bəs Ahmet'i niye tutanmadılar? Ha? Niye tutanmadılar? Ay kardeş. Aç. Aç. Bu ülkede cinayetin sayı azalmağını isteyirsinizse. Polisin sayını azaldı. Polisin sayı yarı bayarı azalsa cinayetin de sayı yarı bayarı azalacak. Ümumiyyətcə ölkədə polis olmasa and olsun Qurani Kerim'e, and olsun Allah'a, and olsun mənim namusuma polis olmasa ölkədə, inanın ki ölkədə güllü-gülistan olar. Bütün göt verenleri, bütün memurları, bütün halkın kanını içenleri polisler koruyor. Polis seni korumur. Polis seni gayırır ay Azerbaycan halkı. Polis seni gayırır. Ben düz deyirəmsə hamı düz yazsın. Düz yazsın. Sayımızı bilək. Düz demirəmsə səhv yazsın. Tez olun görüm. Yazın görüm. Yazmayan köpeği oğludur. Yazın görüm. Düz deyirəmsə yazın düz. Səhv deyirəmsə yazın səhv. Yazmayan köpeği oğludur. Ortada kalmaya göt veren ya da göt veren. Ortada kalmaya. Ortada kalma. Düz deyirəmsə yaz düz. Səhv deyirəmsə yaz səhv deyirsən. Bir nəfər səhv yazdı. Ama iki nəfər. Bir nəfər iki dəfə yazdı səhv. Onu blokluyun. İki dəfə yazmaq olmaz. Bir dəfə yazın səhv. So, o yazanlar indi polis qohumları zaddır. Polis ailəsi ola bilər ya polis ola bilər. Aydın məsələdir. Ama 99% TikTok'da 100% de YouTube'da hamı yazdı düzdük abi. Harbisa burada 600'den çok adam YouTube'da bakır indi aşmışıq da efirimiz azdı. 500'e çatır şey TikTok'da bakır. Vessalam. Değerli hemvətənlər. Ha, orta məktəblərə narkotik kim satdırır? Polis. Bir dənə barigaya bir şillə vursan ananı dombaldıb qayrarlar. Polis barigayla işi olmaz, seni qayrar. Eləcə bir dənə barigaya şillə vurmayı. Bir dən gəldinən ki, mənim məhəlləmdə narkotik satmamasan, səni görsəm vuracağım. Gör səni polis gəlib nə qayrar. Bir dənə barigaya satış qadağası qoy, gör polis səni nə qayrar. Narkotik satdıran polis deyil mi? Gədəbəy hadisələrində camaatın ağzına qaz sıxan polis deyil mi? Xalqı gecə gündüz mələdən, çörək istəyəni basıb əzən, döyən, icra başından, həm sosialdan gəlib nəsə istəyəni şaqqalayan polis deyil mi? Ha? Deyiləm, polis sən harda qorudu? Baxın, hələ insanların əqlinin kasat olan vaxtı, hani o illərdə polis yox idi. Polis 19-cu əsrdən yarandı da, 19-cu əsrin əvvəlindən yarandı polis Azərbaycanda. Xanlıqlar var idi, ordu var idi. Yəni polis yox idi. Polis yox idi. Cinayət var idi mi bu qədər?
Bu qədər cinayət var idi mi? Sovet hakimiyyəti dövründə Azərbaycan xalqının içində suka var idi mi? Sukalar indi ortaya çıxdı. Xalqa çörək vermirlər. Xalqa bədənini və şərəfini satmaqdan başqa həyatda qalma şansı qoymayıblar. Ona görə hamı bədənini satamayanda şərəfini satmalıdır. Həyatda qalmaq üçün, yaşamaq üçün. Hani sən bədənini şərəfini satmırsan, ha? Sən yaşamırsan ki, sən vicdan əzab çəkirsən. Sən ölüb-ölüb dirilirsən. Ya da içəridəsən, ya da Azərbaycanı tərk eləmisən. Eləmi? Elə. Dəyərli vətənlər, dəyərli soydaşlar. Bəziləri deyir, qabir, səndən prezident mi var? Aya, çılpaq gəzən Zelenskidən prezident olur, şərəfli Azərbaycan zabitindən prezident olmur. Töyük oğrusuna oxşayan Paşinyandan prezident olur, şərəfli Qabildən prezident olmur. Bardan diskotekadan çıxmayan, götünü, arvadını, qızını qumara qoyan İlham Əliyevdən prezident olur. Qabildən prezident olmur, eləmi? Ha? Şərəfli ömrünü Azərbaycana, Azərbaycan ordusuna xidmət eləyən Qabildən olmur. Ha? Çamadan oğrusu Putindən, ikinci qütbün rəhbəri Rusiya prezidenti ola bilir. Lukashenko Mehribanın amcığını biraz yavaş. Lukashenko Mehribanın şeyini yalamaqdan başqa şey bilmir. Ondan prezident olur. Qabildən prezident olanmır elə. Ha? Olanmır. Nə də o Türkmenistan Türkmen şeyimin başı. Türkmen başı da öyle, o mənim şeyimin başıdır. O şeyimin başının oğlundan prezident olur. Türkmen başının o şeyimin başı oğlundan. Qabildən olmur prezident. Prezident olmaq üçün nə qarmaq lazımdır? Ha? Neynəmək lazımdır? Arvadı qumara qoymaq lazımdır. Ha? Mən arvadı qumara qoymadan prezident olacam. Mən uşağımı, qızımı, arvadımı prezident qoymadan, götümü qumara qoymadan prezident olacam. Mən cəmaatın başına 17 yaşında işəməmişəm. İndən sonra da işəmək fikrim yoxdur. Və salam. Prezident olmaq üçün neynəmək lazımdır? Ha? Mən başa düşə bilmirəm. 6 ildir mediadayam. Bir nəfər Qabilin qabağına söz dığarıya bilib, bir nəfər Qabilin ipraf çıxarda bilib, bir nəfər Qabilin sözün üstə söz deyə bilib. Bugün bütün Azərbaycan video paylaşıram. Video yarım milyon, milyonlar baxır bir sutkaya. Amma vururlar. Dünən video paylaşdım efirin əvvəlində. 10 dəqiqəlik video. 10 dəqiqəlik video. Qur'an-ı Kerim and olsun, dünən canlı yayımı da tez bitirdim. Efir başlayandan 20 dəqiqə sonra video yükləndi. Çünki 20 dəqiqə yükləndi. Efir bitəndə video nə qədər idi? Nə qədər idi? 42 mindən 42.200 eləmi? Gəl indi baxa görə nə qədərdir. Baxa, 1 saatdan bir az artıq vaxtda videoya 10 dəqiqəlik TikTok videoma 42.200 adam baxmışdı. 200-dən artıq. İndi gəlin görək nə qədər adam baxıbdı. Görün, kəşfiyyətə düşmüşdü mü? Düşmüşdü ki, o boyda adam baxmışdı. Elə deyilmi? Elədir. Kəşfiyyətdə belə mənim videomu necə vurdular? Gəlin, baxaq. Kəşfiyyətdə belə mənim videomu necə vurdular, dəyərli həmvətənlərim? Bir yerdə baxacaq. Fikir verin. Aha. İnternet söndürmüşdüm, qoy internet gəlsin. Sizdən bir yerdə baxacaq. Narahat olun. Qoyun bu TikTok-u da zariyyat gəl qoyun, çünki öləcək. Artıq bunu belə elədik ki, bura dirədik ki, şey olmasın. Əla, super, super. Aha, sabah bundan alacağım. Görürsünüz ki, mənə mane olur bu cihaz. Hə, baxaq. Ha, cihaz yox, daha doğrusu alət. Hə, gəlin baxaq. Sabitlən. Gəlin baxaq, dostlar. Ala, qardaşlar. Baxaq mı, baxaq. Görək nə qədər adam bax, hani bu Qabil Türk oğlu. Bircə dəqiqə, bircə dəqiqə dostlar, bir dəqiqə. Bircə dəqiqə dostlar, bir dəqiqə, çox üzr istəyirəm. Aha. Baxa görək nə, bir saada 42 mindən 200 adam baxıbsa bir saada, bir saada. Bir saada 42 min 200 adam baxıbsa dostlar, İndi baxa görə o videoya görə burada göstərəcək mi? Hə. Bir dənə ucum canlı gəlir ilə açıram canlı gəlir.
Siz baxın da, bir də baxaq, bir də dostlar. Hə, budur baxın. 43.100. Baxın. 43.100. Eləmi? Elə. Görürsünüz mü? Görürsünüz. Baxın. 43.100. Nə təri olur ya? 1 saat 20 dəqiqəyə mənim videoma 42.200 adam baxır. Amma bir sutkaya cəmi cümü hələ kəşfiyyata düşən videoya bir sutkaya cəmi cümü nəm 809 adam baxır. Həmən videoya. Necə ola bilir bu? Mənim dostlarım var Fuad Ağayev. Deyir, Qabil deyir, mən sənin efirini izləyirəm. Özə proqramla izləyir, gerçək baxış orada olur. Sənin YouTube-da deyir, 8.000-dən aşağı baxış sayın olmur deyir. 8.000-ə. Mən neçə dəfə çəkib atmışdı, sizə göstərmədim. 8.000-dən aşağı sənin baxış sayın olmur deyir. Bax, canlı çəkir bura. Canlı, gerçək bax. Sənə deyir, nəsə panel qoşurlar, nə qoşurlar. Onunla baxış sayını vururlar. Əslində, xalq baxır 8.000. Mən də ona dedim ki, yenə 8.000 dedi YouTube-a şikayət yazaq. Yəni, panel qoşurlar da, o düzələcək. Dedim, ha, dedi, mən yaza bilərəm. Dedim, ay kişi, yenə yazacaqsan, pozacaqsan, 8.000, 10.000 adam baxacaq. Yenə gözə gələcəm, sən Allah qoy qırağa. Qoy gerçəkdə, bütün evlərdə, hamı Qabil deyir, Qabil. Bax, sizə bir sual verirəm. Düz yazmayanın anası valikdir, bacısı valikdir. Bax, mən deyirəm, ha. Sizə sual verirəm, ha. Bax, buranı da kəsin, ha. Buranı da kəsin, ha. Düz yazmayanın anası bacısı valikdir. Atasını tanımayan o quraşdır düz yazmayan. İş yerində, məhəlləndə, nəslində, kökündə, məktəbdəsənsə dostlarında, institutdasansa müəllim kollektivi, nə məktəb kollektivi. Neçə faiz insan məni sevir? Düz yazın amma. Təxminən mənim 100 nəfərin içində söhbət edəmək. Yarıdan çoxu və yaxud 70 faizi. Qabili sevir, və yaxud 80% Qabili sevmir. Yenə deyirəm, ətrafınızda düz yazın, ha. Mən bilirəm də, indi elə ətraf var ki, Daxili İşlər Nazirliyində bəlkə də 90% məni sevmir. Aydın məsələ. Düz yazın, xahiş edirəm. Ətrafınızda 100 adamdan, hər 100 adamdan neçə faizi məni sevir? Ətrafın balacadırsa, 10-cu adam varsa ətrafında, 10 adamın 7-si məni sevirsə, 70% deməkdir. Nə qədər adam məni sevir? Düz yazın, düz yazmayan kişi oğlu deyil, şərəfsiz köpək oğlu. Vallah düz yazın. Bax, adam var ki, hamısı yazır ki, 100%, o əzilən məhəllələrdir, baxımsız bölgələrdir. Adam var yazır, trollar yazacaq 10%, 5%, o heç, o trollarım. Trollar 10%, yazanlar 10, 20, 15%, o trollardır. 100% sevənlər var. Çox adam 80, 70-80 yazdı məncə. 100 yazanlar çoxdur, amma çox adam 70-80 yazdı. Baxaq, YouTube-da baxaq, YouTube-da. Deməli, TikTok-da 70-80 yazan çoxdur. Amma xahiş edirəm, düz yazın, ha. Bir-birimizi aldatmayaq. 100 yazan da çoxdur, başa düşürəm. Amma ortalama TikTok-da 70-80 arası yazan çoxdur. 70-80. 100 yazan, 200 yazan da var o heç. TikTok'ta 70-80% yazdılar. YouTube'da göre ne kadar yazdılar? YouTube'da hamı yazsın. Yazmayan şerefsizdi. Yazın. Yazın. Yazın görüm. Yazın görüm. Bəziləri indi sevmir. Ama məni qınamır da. Yani sevgisini dilə gətirəmir da qorxur. İçeride məni sevir. Onu da bak anlayırsınız da. Düz deyir də naharsın. Yani belə şeylər də nəzər. Deməli, dəyərli həmvətən, TikTok-da yəni ən çox rəqəm 70-70-in üzərində idi. 60-70-70-in üzərində idi. YouTube-u geri qaytaraq baxaq. YouTube-u geri 90, 50-dən çox yazanlar var. 50-dən çox yazanlar. Baxa görək YouTube-da. Ancaq ant verdim, ha, düz yazın. 80-80-89-90 65-50-100-100 90. Oxuyuram, ha, 90 yazın. Yazın, yazın. Düz yazmayan peysərdir. Düz yazmayan. İstər mənə tərəf yazan, istər mənim əleyhimə yazan qəsdindən. Yazmayın. Ancaq düz yazın. Söyüş qoymuşam. Düz yazın. 10 nəfər tanıdığın adam varsa ətrafında, onun 7-si məni sevirsə 70%-dir. 8-i sevirsə 80%-dir. Yarısı sevirsə 50%. Yarıdan yuxarı sevirsə 50%-dən yuxarı. Yarısından yuxarı.
Bağa göre, bağa göre. Bağa göre. 60'tan çok yazanlar var. 70'ten çok. Düz bir neçə nəfər 50 yazıbdı YouTube'da. TikTok daha yüksəkdir. TikTok'da gənclərdir de. Gənclər çəkinmirlər, qorxmurlar. O yeni yetmələr var ya, uşaqlar. Uşaqlar. O gənclər, məktəblilər, ali məktəbdə oxuyanlar. Bunlar qorxmurlar. O qədər gənc tayfadır. Bir də sınmamış tayfadır, təbəqədir deyə. Olanı yazırlar. İndi xüsusilə gənclər məni çox sevir. Aydın məsələdir orası da. YouTube'da bir heç olmasa ən çox yazanlar oldu 50-50'dən yuxarı ve 60-60'dan yuxarı yazanlar çoxdur. Xüsusilə 80-70 də yazan az deyil. Yəni mən belə başa düşdüm ki, indi ola bilər, mən belə başa düşdüm ki, xalqın yarıdan çoxu Qabili sevir, elə deyilmi? Elə deyilmi? Elə deyilmi? Qabili, sən o bəzi adamlar var ya, deyir ki, məsələn 100% o orada Qabili sevməsə o 100%, kimsə Qabili sevməsə o dallı dağıdar. Məsələn. Amma bəziləri elə yazır, pis mənada başa düşmür. Məsələn bazar. Bazar deyirəm sizə. Rusiyada bazar var. Həmən bazarın 80% məni söyürdü. Sağ olsun Naxçıvanlılar. Hər dəfə çıxışlarımı qoydular bazarda. İnan Allah, o bazarda bir dənə Azərbaycanlı yoxdur ki, Qabildən düzünə deməsin. Hamı deyir Qabildən irəli. And olsun Allaha deyirəm. Buradan da onların hamısını salamlayıram. Qabili sevməyən adam anası bayişsi quş ola bilər. Qabili sevməyən adam petuq ola bilər. Qabili sevməyən oğraş ola bilər, dəyyus ola bilər. Gözü ilə görən ola bilər. Anası bayişsinin başını tutan ola bilər. Ən yüngül halda şərəfsiz ola bilər. Cındır ola bilər Qabili sevməyən. Qabil xalqın görən gözü, eşidən qulağı, danışan dilidir. Vəssalam. Ətrafımızda olan o peysərlər ki, məni sevmirlər, o peysərləri başa salın. Ey Qabil sevənlər. Başa salın. Neyse. Değerli vətənim, değerli soydaşlarım. Bu neydi, ne yazmıştı bura? İki. Uzağı deyir Gaga 2 milyon sevir. Uzağı 2 milyon sevir. Gagaş yazıb. Uzağı 2 milyon sevir. 2 milyon sevirsə bəsdir də. 4 milyondan çox 4 milyon seçim hüququ olan adam var. 2 milyonu sevirsə bəsdir də. Getdi. Alo. Alo. Aqibətin xeyir, gözəl insan. Nə deyirdiniz? Ha, o qılıcovları əyri qoyub düz bərbad. O qılıcovları əyri qoyub düz qayırmaq istəyirəm. Tozlu qılıcovları. Bir dənə mənim ətrafıma, mənə dəstək verməyiblər. O qılıcovlar. O qılıcovlar barədə nə bilirsən mənə at, onların sortunu minim. Sortunu. Ha. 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 Hadi dana de, sesini efire vermirəm de. Qoq idi. Mən çıxanda bələdiyyə sədri Qoq idi. Qoq deyirdilər. Qoq. Pullu oğlan idi. Ciplim. Bilmərəm indi də odur mu, hər nəyse. De görüm, tez ol biraz. Ha. Ha. Ay qağa, bana yaz məlumatı efirə verin. Mən indi efirdəyəm. Mənə mane olursan, fikirləşə fikirləşə cümlələr deyirsən. Mənə əmərli yaz, mən de onu efirə verim. Neyse sonra. Onu ben bilim. Ben sen de kefire vermirəm sesini. Sonra danışarız kadın. Sonra. Sonra planımızdan əlavədir bu. Planımızdan qırağa çıxmayaq. Neyse. Ha dostlar, dostlar. Can Azərbaycan xalqı. Can xalqı. O biri telefona, təzə telefonumuza göndərən mesajlara baxmamışıq. Ona da baxacağıq. Getdi. Qabil. Türk oğlu. Türk oğlunla irəli.
Türkoğlu'ndan irəli dostlar, dostlar, hazırsınız mı? Getdik xəbərlərə, xəbərlərə, təcili, mindik xəbərlərə. İyunun 1-dən Azərbaycanda elektrik enerjisi tarifləri qalxacaq. İyunun 1-dən, yəni gələcək aydan elektrik enerjisi tarifləri qalxacaq. Gələcək aydan benzinin qiyməti qalxacaq. Benzinin qiyməti qalxdısa, hər şey qalxacaq. Futbol üzrə Avropa çempionatında Gürcüstan Portuqaliyanı məğlub etdi. Mən deyirəm, burada kiminsə barmağı var idi. Türkiyənin o 3 bizə gücüm kim? Alo. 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 Əleyküm əssalam. Sağ ol. Nə məsələ idi? Hə. Rəqabətdir də, sən çayxana açdın, səni də böyründən bir çayxana açdılar qoylarda. Sərbəst rəqabətdir. Yaxşı oldu da, nəyi pisdir ki? Sən də pulsuz Wi-Fi qoy, klientin çoxalsın. Bir dənə DJ qoyursan ora, yaxşı Wi-Fi, sürəti yaxşı olan. Və salam, kodunu da yazırsan, vurursan divara. Qutardı getdi. Sağ ol, sağ gərək ağıl örgədin. Çayı bir balaca başqa cürə dəmlə. Çayın içinə turluyursan su, adicə kaçuk su qabını cəmaat içdikcə içir, sonra da qarın ağrıyır. Davay. Axmağım bir axmaq. Futbol üzrə Avropa çempionatı barədə qısaca bir xəbər verim. Düzdür, efiri tez bitirmək istəyirəm. Heç olmasa Almaniyanın ikinci taymına baxaq. Zaten birinci taym mükəmməl oyunu olmur. İkinci tayma baxaq. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, Türkiyənin 3-0 udduğu Gürcüstan, Portuqaliyanı heç vaxtı 2-0 uda bilməzdi. Heç vaxtı. Pul buraxdılar, pul. Onsuz da Portuqaliya çıxır qrupdan münöbəti mərhəliyə. Sadəcə Bidzina İvanaşvili, Putinin şəriki, pul buraxıb. Burada Rusiya izi görürəm mən. Almaniya xüsusilə bunu maraqlanmalıdır, bunu izinə düşməlidir. Elə artıq bunu hamı da belə deyir. Mümkün də öldü Gürcüstan Portuqaliya. Portuqaliya oynamadı ki, ancaq xal verdi. Gürcüstanın növbəti mərhəliyə çıxması üçün xal verdi, başqa şey eləmədi. Həyatı boyu Gürcüstan Portuqaliya istəsə 5 dənə top vurardı. Ən azı vurmadı. Sadəcə olaraq dəyərlən vətənim, bu burada şikə var, şikə. Yəni bu oyun puldu da oturub da deyir, Bidzina İvanaşvili Putinin şərikidir. Milyardları var. Deyir, Portuqaliya, onu da çıxmısan da, qrupun birincisi sən. Birincisi olma, yenə bu Gürcüstan udursa səni, yenə birincisi sən. Eləmi? Elə. Ala 10 milyon, 20 milyon evro. Davay, iki xal ver mənə. Qutardı getdi. Bəs salam. Bizim şəhərdə Gürcüstanda futbol var, orada futbol var. Nə futbol var? Nə Gürcüstanda? Gürcüstanda biraz futbol ab havası olsa da, Azərbaycanda ümumiyyətcə yoxdur, söz yox. Sokar ancaq pul yiyibdi futbol üzərindən. Ancaq da Gürcüstanda belə tərifləmək yalancı tərif olardı məncə. Yalancı tərif olardı. Bu bir. Qaldı Türkiyənin maçına gələk. Türkiyə necə oldu da Çexoslovakiyanı uddu? Necə oldu uddu Çexoslovakiyan? Türkiyə yavaş oynadı. Çexoslovakiya alçaq templə oynadı. A, Türkiyə Gürcüstan necə deyərlər? Deyərlər, Türkiyə nədən o? Türkiyənin udan komanda hansı idi? Uddu. Bilcədə hansı komanda uddu? Türkiyənin hansı komanda uddu? Yazın bura. O 3-0 uddu ha. Yazın onu bura, yazın. Yazın. Türkiyə hansı? Portuqaliya uduzdu da. Portuqaliyaya uduzdu da Türkiyə. Türkiyə nədən Portuqaliyaya uduzdu? Çünki Türkiyə Portuqaliyanın sürətli oyun oynadı. Sürətli oyun oynadıqca da müdafiəsində zəif yerləri tapan Portuqaliya qoydu. Qoydu, çox qoydu. Burada isə Türkiyə udmağına səbəb yavaş oyun keçirdi, arxayın oynadı və Çexoslovakiya da arxayın oynadı. Ona görə Türkiyə uddu.
və mən sizə dedim ha, Türkiyənin çıxmağı möcüzə olacaq. Görün, ada oturan, sırada oturanlara sarı kart verməyən adam qalmadı. Hakim gördünüzmü Türkiyənin nərdəysə oyunlarının, oyuncularının yarıdan çoxuna sarı kart verdi. Açı orada oturanlara da verdi sarı kart. Oynamayanlara da verdi sarı kart. Yəni Türkiyəyə qarşı çox pis rəftar oldu. Elə sırası dayanmadan sarı kart verməkdən oyunun tempini aşağı saldı hakim. Türkiyəni uduzdurmaq istədi, amma oyunun tempi aşağı düşməsi Türkiyənin xeyrinə oldu. Yəni hücum oyununa zəifli verdi, yəni qorxu oldu biraz. Arxayın oynayan Türkiyə uğur əldə elədi. İndi Türkiyə hansı komanda ilə oynamalıdır? Səhv etmirəmsə, Avstriya ilə, eləmi yoxsa şeylə? Türkiyə indi kimlə oynamalıdır? Yazın görüm ora. İndi Türkiyə kimlə oynamalıdır? Yazın mən sizə deyə. Avstraliya ilə oynamalıdır da, məncə. Ostarik. Ostarik. Hə, Avstraliya. Avstriya ilə. Bəli, Avstriya ilə. Türkiyə Avstriya ilə oynamalıdır. Oo, sürətli oynayan, fırtınalı oynayan Avstriya. Qəşəng oynadı. Avstriya ilə Hollandiya idi. Yox, yox, hansı Yunanistan oynadı da, deyən səhv eləmirəmsə. Avstriya ilə Yunanistan oynadı. Öz qapılarına top vurdular deyə deməli Avstriya çıxdı. 3-2 uddu deyə çıxdı. Hollandiya, üzr istəyirəm, Hollandiya ilə. Hollandiya ilə oynadı. Hollandiyanın oyuncusu öz qapılarına top vurdu deyə 3-2 oldu. Hollandiya çox dəhşətli oynayırdı. Çox dəhşətli oynayırdı. Mən baxdım, çox mənim elə canlı oyunlar xoşuma gəlir. Hollandiya çox qəşəng oynasa da, amma öz oyunçuları öz qapılarına top vurdu deyə 3-2 oldu. Onunla oyun sındı o top vuranda. Birinci topu öz qapılarına vurdu deyə oyun sındı. Yəni və çıxdı. Fərqi yoxdur. Avstriya da çox güclü oynayır. Çox güclü, sürətli oynayandır. Sürətli oyun zamanı Türkiyəni udacaq. Türkiyənin texnik oyuncuları yoxdur. Yəni top gələndə saxlamadan vurmaq lazımdır. Sərrast vuruşdan Türkiyədə o kapasitəsi olan oyuncular azdır. Bir neçə hücumçu var, sürətdən qaçır. Amma müdafiə də Türkiyədə çox zəifdir. Məncə, mənim bildiyim qədərlə Avstriya udacaq Türkiyə. Mən düşünürəm. Düzdür, mən belə nitiyə də ola bilər. Ancaq mən düşünürəm ki, Türkiyə Avstriyanı çətin uda bilər. Çətin. Yəni, inanmıram udacağına. Yəni, dəyərli vətənlərim, öyə də türklərdə bir şey var, ha. Türklərdə bir dənə şey var. Bir topu duzdularsa, batıra-batıra gedirlər. Yenə bir top vursalar, sonra niçə oldu, sonra bir də türklər vurdu, bu yaxşı, pis deyil. Amma bircə topu duzdular, ha, o batıra-batıra gedirlər. Elə mandraja düşürlər. Mandraja. Yəni, dəyərli vətənlər, belə deyərdim mən. Türkiyə çox qabağa gedəməyəcək. Avstriyanı necə deyərlər, uda bilsə, hansı ki, inanmıram, uda bilib növbəti mərhələyə atılasa, bu ikinci bir möcüzə olacaq. İkinci bir möcüzə. Dəyərli vətənlərim, nəysə, keçək xəbərlərimizə, bu futbol barədə dedim, birazdan Almaniyada oynayacaq saatın tamamında. Mən də düzdür, birinci tayma geciksək də ikinci tayma baxacaq. Bunu futbol haqqında şərhimi də verdim. Dəyərli soydaşlarım, keçdik başqa xəbərə. Hə, dostlar, benzinin qiyməti də artıq qalxır. Benzinin qiyməti qalxsa, hər şey qalxacaq. Gedik. İlham Əliyev hərbi dəniz donanmasının gəmilərini Bakıya niyə gətirdi? Həzəmədən, İlham Əliyev Rus ordusunu Bakıya gətirdi. Niyə gətirdi, niyə? Niyə? Amerika Türkiyəyə baskı eləyir ki, Qafqaza görə səni Ərdoğan saxlamışdım orada. Güya riskli lider idin. Amma sən oğlunu da paraya satarsan, hər şeyini satarsan, gözünü parayla yumdun, boğdular səni parayla, sən Qafqazı əldən verdin. İndi Amerika Şərdoğanı dirir ki, ya öləcəksən,
Ya devriləcəksən, ya da Qafqazı əldən verməyəcəksən. Paşinyan orada istənilənləri eləyir. Sağ olsun, eləyə bilir. Gürcülər də hələ sağ-sol eləyirlər, hələ ortaya bir şey çıxartmayıb. Zaten Amerika, Avropa sanksiyaları verdi. Azərbaycana isə Türkiyə ordusu müəyyən müşahidəçilər səviyyəsində var idi. Azərbaycana isə Erdoğan ordu yeritmək istəyir. Ancaq Rusiya İlham Əliyev buna imkan vermir və Bakı Rus ordusunun əlindədir. Rusiyanın Bakıda çox böyük generalları, çox böyük ordusu var. Bakı dəniz donanmasının, Rus dəniz donanmasının mühasirəsindədir. İlham Əliyev özü dəvət eləyib Rusları Bakıya. Putin olmasa İlhamın götünü qayrarlar. Putin bilir ki, Putin nə qədər Putin yıxılmayıb, İlham xod gedəcək, bax Biden-ə də belə kəll atacaq. Ancaq Putin yıxıldısa, İlhamın götünü əyri qoyub düz qayıracaqlar. Bax mən bunu deyirəm sizə. Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Külək deyir, saatda neçə nənəsi əsir. Ananın görüm matağı sərindim, oradan biləcəksən. Ananın, ananın soruş məni. Külək deyir saatdan içənin. Ala külək, qan don oğlu qandım. Mən yox, ala hökumət öz kanalda paylaşır. Bax, ala. Kanal 13, ala bax. Qan don oğlu qandım. Qabil yalan. Qabil yalan məlumat vermir. Ay qan don oğlu qandım. Bax, 3 saat bundan qabaq kanal 13 paylaşır. Bax, ay qan don oğlu qandım. Bax. Bax. Kanal 13 Azərbaycan ən böyük mediası paylaşır. Bax. Bax. Baxın. Nitsində Rusiya Federasiyası hərbi dəniz donanmasının Xəzər flotiliyasının Vladivostok kiçik artilleriya və Anatoliya Qujvin hidroqrafiya hərbi gəmiləri Bakıya qeyri-rəsmi dostluq səfərinə gəliblər. Bu barədə Azərbaycan... Qeyri... Ay kişi. Ay qardaş. Ordu donanma olan var mı? Ama bir dənə əskərlikdə olan mən yazsın mən. Əskərlikdə olan sabit olan. Bir dənə yazın mən. 8 dənə götü poxlu əskərin 1 il, 1 ildən sonra, 1 ilə qədər, 6 ay sonra, 8 ay sonra, 1 ilə qədər edəcəyi təlimi planlayırlar. 1 il qabaq planlayırlar. 8 əskər burada götünü çöplədəcək. Ya burada pentatlondan keçəcək. Və yaxud fərdi əskər hazırlığı var da, türkçülərdən bizə gəldi o vaxtdan. Pentatlon. Pentatlon. Bir il qabaq planlanır ki, bu əskər orada keçəcək bir il sonra ya 8 ay sonra. Ay, nə danışırsınız? Bir tankın, bir silahın bir yerdən başqa yerə getməsi bir il qabaqdan planlanır. Bir il qabaqdan. 6 ay azı, çoxu da bir il. O boyda gəmilər gəlib, Rusiyanın bütün donanması Bakını mühasirəyə alıbdır. İlham çağırıbdır. Erdoğan ordu gəlmək istəyir. Erdoğan soxulmaq istəyir Bakıya. Sən gəl, sən ay Putin, sən. Erdoğan qardaş dedikləri Gudaz'a verilibdir. Məni Gudaz'a verəcək. Erdoğan üzdə oyun oynasa da Amerikanın, NATO'nun adamıdır. Sən gəl, ay Putin, sən. Dədəmin tələbəsi olmuşsan, həm dədəmin Paçinyonus olmuşsan. O boyda Rus donanmasında cəmi qalmayıb. Xəzər tərəfdə hamısı gəlib Bakıya, Bakı buxtasına. Bütün o mühasirəyə alıb bütün hərbi gəmilər. Gör nə deyirik? Dostluq yürüyüş eləyiblər. Rusun o ağ qulağın dostluğuna soxum mən. Gicdallah. Dostluq hərbi gəmi ilə dostluğa gəlirlər. Elə bil ki, elə bil ki, kiminsə ad günüdür. Və yaxud ad günü deyil, adicə bayram deyil, seyran deyil. Harasa bir dostumun evinə gedirəm, tankdan gedirəm, silahdan gedirəm, hərbi formada, böyümdə tapanca. Belə dostluğa gedirlər. Gəmi yox idi orada mülkü gəmi. Gəmi yox idi ki, mülkü gəmi. Bizə hərbi gəmilərlə dostluğa gəliblər. Ay, onların dostluğunun içinə edəsiniz siz. Hərbi gəmi ilə dostluğa gəlirlər. Bütün ordu, donanma gəlibdir. Onlarla hərbi gəmi gəlib, raketlər, nüvə silahı daşıyan gəmilər hamısı Bakıya gəlibdir. Deyir, dostluğa gəliblər, dostluğa. Erdoğan gəlmək istəyir. Türk ordusu yerimək istəyir. Amerika təsir edir.
Ona görə rusları gətiriblər Bakıya ki, Bakı rusların sərəncamındadır, himayəsindədir. Bura türklər gəlib at oynadanmaz. Türkiyəyə görə gəliblər. Vəssalam. Dəyərli həmvətənlərim. Rusdan adama dost olar hə? Rusdan adama dost olar. Bir balaca bacarırsan kayf elə, bir balaca xod elə. Nataşadan mataşadan qayır, vəssalam. Sən bundan başqa görəcəyin bir şey yoxdur. Ancaq bizə qara demək deyənin ancaq qayırırsan o, görürsən Jirinovski nə deyir? Jirinovski ya Allah. Ya Allah. Jirinovski deyir ki, mənim arvadımı azərbaycanlı qayırıbdır. Ona görə onlarla deyir, prinsip deyən. Salavyov deyilə deyir, mənim arvadımı. Bizimkilər ancaq nə bacarırlar? Ancaq nə bacarırlar? Rusiya geyib o elələrin arvadını qayırmaq. Başqa bizimkilər əllərinə gəlir. Maşallah. Bax, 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 bir dənə meydan desin Əli Kərimli, miting, nə bilim, nəsə desin ki, nəsə desin, bircə dənə nəsə. İnsan beyninə girməyəcək. 50 dənə bəhanə eləyəcək. Amma bir dənə bir açıq-saçıq bir götbaş görsün, sırazı adam həyəcanlanacaq, hər şeyini ona xərcləyəcək. Hər şeyini. Görmürsünüz, Şiştəpə var, Şiştəpə, Şəmkirdə. Bir o pullu göt verənlər deyirəm, birindən bir qəpik xeyir görməmişəm Şiştəpədən. Ancaq Tərana Qumranın qızına 200 minə ev aldılar. 200 minə. Qızının şeyini yalamağa görə. Burada da biri deyir söhüşüm. Bir də görsən video paylaşıram. İçində söhüş zadı yoxdur da hamısı. Xırda videolar. Ümumiyyəcə, mən söhüş söhmürəm ki. Mən sadəcə olanı deyirəm. Yazırlar, trolldur da yazır. Söhüş söhmə. Söhüş söhəndə pis olursan. Nə deyim? Gicdallah. Nə qarmalıyam? Ha? Bütün xalqı 26 ərəb dövlətindən bir tərəfli vizaları qaldırıb. Ərəbə, Pakistanlıya, Əfqana, Hindistanlıya, Kürdə qayırtdırır xalqımızı. Məmurlarla bir yerdə hamısı xalqı qayırırlar. Sənin ana bacını qayırırlar. Nədir? Onlara şeir deyim. Onlara yoxsa mahını bəstəliyim. Ha? Nə deməliyəm mən onlara? Cicdala oğlu cicdala. Əyri qov gecə gündüz ananı bacını qayırırlar. Ölümü dirini qayırırlar. Uşaq pulu vermirlər. Sənədləri bağlayıblar. Cərimələr Almaniyadan çox. Ölkənin yarıdan çoxu dövlətdən pul almır. Alan da 300-500 manatdan çox almır. Bədbəx oğlu. Qarabağda o boyda şəhid vermişik. Vizasız portal viza deməkdir. Daxili viza. Vizasız qara o torpaqlara gedənmirsən. Bədbəx oğlu bədbəx. Nə deyim bə? Bu sənin başqa qarantini uzatdılar. Dünyada bizdən başqa qarantin olan ölkə yoxdur. Bunu eləyən adamlara şeir deyim mən, bayatı deyim, ha? Mahını bəstəliyim, osturaq nə deməliyəm də, söyməliyəm də. Onların tankı var, topu var, dalımla göndərməyə yüzlərlə killeri var. Dalımla göndərən killerlərin yarısı Alman türmələrindədir. Alman türmələr ucə dolur İlham Əliyevin göndərdiyi killerlərinin sayınla. Dümbələk oğlu dümbələk. Nə deyim mən bə bunlara? Əlində İlham Əliyevin 200 min götünün deşiyini qoruyan, o götü çoxdan dağıdıblar ha, İlhamın götünü, Mehribanın götünü. O, amma o dağılmış götü 200 min silahlı qüvvə qoruyur. 200 min polis, digər daxili təhlükəsizlik orqanları qoruyur İlham Əliyevin dağılmış götünü. Nə deməliyəm əbə? Ha? Yox, bunlar əlində tank, top, killer, trilyardlar, milyardlar, yiyəcəklər, dağıdacaqlar, xalqı zorlayacaqlar, polis maşına basıb zorlayacaq, hər yerdə öldürəcəklər, asacaqlar, kəsəcəklər, istədikləri kimi xalqı minəcəklər, bütün polisləri töküb xalqı öldürəcəklər, soyacaqlar, qabil söyməyəcək. Mənim bir dənə silahım söyüş söyməkdir də. Bundan başqa mənim silahım var. Mənim xalqın sevgisi Allahın iradəsi altında. Bircə dənə mənim silahım söyüş söyməkdir. İlham Əliyev bizi az söydürür, Əli Kərimlini bizi. Bütün o Azərbaycanlar necə söylər bizim anamızı, bacımızı, körpələrimizi? Necə söylər?
Gecdirlər, Bakıda bir dənə yaxşı yerdə Azərbaycanlı yoxdur. Hamısı qeyri-millətlər qızlarımızı qayırır. O qayırılan qızlar sənin ana bacındır. Bizim hamısı qohum əqrabalar deyil. Yəni bizim, sənin, mənim. Aydan, Marsdan kimsə gəlməyib. Göt oğlu göt, elə danışır. Sanki burada yazmaqdan, mənə bir dənə söyüş yazmaqdan burada. Sanki bunu sevəcəklər, bunu başda otuzduracaqlar. Sanki bu öz borcunu yerinə yetirmiş olur. Ay, sənin ananı, bacını klientə çıxartmaqdan başqa sana şans qoymayıblar. Ay, göt oğlu göt. Cırıq. Şərəfini, namusunu satmaqdan başqa sana şans qoyublar. Gəl göt ora. Məktəb direktoru 500 manat maaş alır. Ay, oh, susturaq. Ay, həkimə. Həkimə, adi həkimə 500 manat pul verirlər. 5-600 manat. Polis serjantı 400-500 manat maaş alır. Orduda mayor olana qədər hər kəs 500 manat pul alır. 500-600 manat mayor olana qədər, 40 yaşına qədər, 35-40 yaşına qədər. Ay, indi cındır oğlu cındır, sağ sual verirəm. Ölkənin pul alanlarının yarıdan çoxu 400-500 manat alırsa, bu şərəfini satmasa necə həyatda qala bilər? Sərbəst rəqabət qoymayıblar. Adam tərəzidə atmalıdır. Yalan danışmalıdır. Pis malını yaxşı adına geydirməklə addan satmalıdır. Rüşvət almalıdır. Əyri yola getməlidir. Yalan danışmalıdır. Banca aldatmalı. Hər şeyi aldatmalıdır. Həyatda qalmaq üçün. Yaşamaq üçün. Yeganə millət Azərbaycan millətidir. Ay, deyirsən evinə nə qədər pul gəlir? Deyir yoldaşım 200 manat, mən 300 manat. Və yaxud mən 500 manat, o 200 manat. Ay, bə, ailənin rasxodu nə qədərdir? Məsələn, deyir 1500 manat, 2000 manat, aylıq rasxodumuz ya 1000 manat. Ay, bə, yox anam, bu sənin evinə 500 manat gəlirsə, 1000 manat hardan tapırsan sən? Bu bir dəfə olar kredit alasan, borc alasan, birini aldatasan. Bu artıq hansı hala gəlir? O bir dənə general var. Mənə deyirdi ki, Qabil, ölkədə 3 milyon ailə var. 3 milyon ailə. 1 milyon atıbdır. 1 milyon atılıbdır. 1 milyon pul atıbdır. 1 milyon atılıbdır. 1 milyon da onların söhbətini eləyir. Vəssalam. Bu arada bu arada öskürək xəstəliyi yayılıbdır. Öskürək xəstəliyi yayılıbdır. Və bak burada deyirəm ha, bunu yadıma sal, TikTok'ta da deyəcəm. Öskürək xəstəliyi indiki viruslar ağciyərlə əlaqəlidir, virusdur. Antibiotiksiz antibiotikdən getmir. Bak deyirəm sizə, demişəm antibiotik adı deyəcəm. Zaten bir çox antibiotik var, deyəcəm gələcək efirlərdə. Bu öyüsürək var, hamı deyir öyüsürək var, öyüsürək var. Bu birinci uzun müddət gedəcək. İkinci, o ancaq qanı yüməkdən, sistem qoşmaqdan düzələ bilir. Yəni ən azından o ağır patojeniyadan sizi çıxardır. Xəbəriniz olsun. Xəbəriniz olsun, çox pis virus yayılıb. Sadəcə Avropada Olimpiya çempionatları, sadəcə Avropada bu boyda Avropa çempionatları, bu boyda tədbirlər hamısı Avropadadır. Böyük bir də müharibə gedir. Ona görə sakit durublar, səs çıxartmırlar. Yoxsa çox böyük virus yayılıb. Çox böyük virus yayılıb. Və bu virusu da yayan ya Rusiyadır ya da Çin. Bu virusu yayan. Çünki onlar istəyir ki, bir balaca dünyanı çöktürsünlər, bu savaştan geri addım attırsınlar. Bakın, Azerbaycan polisi. Azerbaycan polisi ancak bunu bacarır. Azerbaycan polisi ancak bunu bacarır. Şehit gazi anasını dövmeyi, öldürmeyi, sürmeyi bacarır. Sonra da su verir ki, görürler çekirler su verir çünkü ya polis humanisti. Ay onun humanisti yerine geyindirim. Buna bak. Gaziye bakın. Gör ne ter xod gedir. Gazinin üstüne gör ne ter xod gedir. Gazi ile gör ne ter danışır. Ay Qarabağ döyüşü olanda doğuşan kim anasının iştanında gizlenen. Bakın.
Bak polise bak göre de. Ha bu hələ bu cüzcü deyil, cüzcü deyil, xalqın cüzcüsü bak. Təsəvvür eləyin ki, nazirin qabağına gəlir bir qazi, gözünün biri yox, o birisi də nəm 70% işləmir. Əyək yox, bədənində 2 kilo qəlpə. Gəlir uzaq da bölgədən gəlir, özü də 20-ci, bəlkə də 40-cı dəfədir gəlir. Polislər yığışıbdır qazinin başına. Polisin danışığı var, vətəndaş. Nə məsələdir? Vətəndaş, cənab. Müraciət forması, gəlmisən nədir? Gəlmisən nədir? Əbə bu nədir? Əbə bə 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 əz başı. Buna bax. Vətən sağ olsun deyə öz aləmini düşünmədim, evinin ünvanını düşünmədim. Vətən düşünüb, vətən canımı fəda etdim. Pox idin. Bunlarsa məni başıma oyun gətirdi. Qələt elədin. Qələt elədin, pox idin. Hansı ki, mən bunu çoxunuza demir, amma özünüz deyirsiniz ki, pox yedik, qələt elədik, vuruşmağa getdik. İndi mən deyirəm, səndən... Ayda ildə bilən qazi intihar etməyə, bu səbəblər olub. Mən ondan ibarət deyirəm, xəsarət vaxtında xəsarət almışam. Mənə yazılı mülki əlilik, nə pensiya... Adam Qarabağda əlilik alıb, gözünüz adı qəlpədi buralar. Deyir ki, mülki əlilik yazılar. İndi baxın ha, seyrək mən getdim, pox yedin getdin. Sən bilməliydin ki, yobana, sənin vətənin yoxdur. İlham Əliyev oradadırsa, Azərbaycan İlham Əliyevin şirkətidir. Papasından qalıb. Papasına da Keçibəy var. Ey, Keçibəy, Keçibəy. Keçibəy trampilin rolunu oynadı, papasına ötürdü hökuməti. Keçibəy o çaqqal. Ona görə deyirəm. Xalq cəbhəsi. Baxıram, Elçibəyin yenə ziyarətinə gediblər. Elçibəyin ziyarətinə gediblər yenə. Dəyərli həmvətənlərim. Amma həmişəki kimi getməyiblər də Elçibəyin ziyarətinə. Həmişəki kimi getməyiblər. Necə deyərlər? Çox az sayda adam Elçi bəyin ziyarətinə gedibdi, dəyərli dostlar, dəyərli həmvətənlərim. Ancaq yenə də o xalq cəbhəsi nə qədər o Keçi bəyə inanacaqsa, nə bu xalq ona inanacaq, bu xalq Elçi bəyə. Baba, indi bax, burada sual verirəm də, TikTok da var, 1000-ə yaxın, 800-dən çox buradan var, 1200-dən çox oradan. Sual verirəm, danışacağım zaten. Elçi bəyə inanırsan mı, yoxsa yox mu? Elçi bəy xain idi mi, Heydərə mi ötürdü, ona inanırsan mı, yoxsa Elçi bəy məcbur? Yəni Elçi bəyə inanırsan yox, hə ya yox. Elçi bəyə inanırsan mı, hə yaz ya da yox yaz. Bax bu yox yazanların heç biri AXCP-yə etimad eləməyəcək. Elçi bəyə Azərbaycanın 90% xalqı satqın kimi tanıyır. Baxın, bax, çat, deyəcəz ki, bax, deyəcəz, bax, xayiş edəm ki, burada 751 dəmə TikTok izləyəcək, mənim izləyicilərim deyil ki, bunlar. Yəni, bunlar əksəriyyəti xarici auditoriyalardır. Bax, bu YouTube-da mənim izləyicilərim, 90% mənim izləyicilərimdir. Bax, burada deyirəm, Elçi bəyi sevirsən mi, inanırsan mı? Yaz, ya yox yaz, ya hə yaz. Bax, xayiş edirəm yaz da. Bax, burada xayiş edirəm yaz, düz yaz. Dəyərli əmətələrim, mən şəxsən Elçi bəyə inanmıram. Sizlər də yazın burada dəqiq Elçi bəyə inanırsan. Hey, trollar hə yazacaq. Trollar hə yazacaq. Trollar da hə yazacaq. Bax, qulaq asın. Elçi bəyə inanırsan mı? Şəxsən mən Elçi bəyi vətən xaini kimi tanıyıram. Birbaşa General Heydər Əliyevə verdi hökuməti, çıxdı, getdi. Mən Elçi bəyə inanmamışam, inanmayacam da. Burada TikTokda hə yazanlar, indi bilmirlər də, çox adam bilmir, burada deyilmədən gənclərdir, xarici auditoriyadır. Biraz Əliyevə nifrət olan da yaza bilər, troll da yaza bilər. Baxın, dəyərli həmvətənlər, bunu mən demirəm, Süleyman Dəmirəl 93-cü ildə çıxışını göstərdim sizə. Çıxdı, dedi ki, 90-cı ildən biz razılaşdıq ki, Heydəri gətirmək lazımdır. Heydəri gətirmək lazımdır. 90-cı ildən razılaşdıq. Elçi bəy sadəcə Heydər Əliyevi gətirmək üçün birbaşa gətirənmədilər. Qovaladılar Elçi bəyi. Elçi bəy sadəcə Heydər Əliyevi
trampilin rolunu oynayıp getirmek için prezident qayırdılar. Yoxsa o boyda səviyyəli adamlar vardı. Kim tanıyır deyir ki, ağzı qırıq, sigareti belə çəkir xalqın içində, yaramazın biridir. Saqqalı tərsinə bitir. Elçi bəy sevənlər, mənə bir dənə deyin, görüm onun saqqalı niyə tərsinə bitir. Prezident də deyər ki, mənə aldatdılar, məni belə zəif duruma saldılar, nə bilim mən. Sual verdim. Elçi bəyi sevirsiniz ya sevmirsiniz? Şəxsən mən Elçi bəyi sevməmişəm. Balaca əvvəllər biraz inanırdıq. Hər şeyi biləndən sonra Elçi bəyi sevməmişəm. Elçi bəy vətən xainidir. Elçi bəy vətən xainidir. Və burada da sual verdim. Burada da sual verdim. Yenə də sualım hələ gedir TikTok'da. Yazın Elçi bəyi sevirsiniz ya sevmirsiniz? Mən yox deyirəm. Siz də nə deyirsiniz deyin. Sərbəst fikrinizi deyə bilərsiniz. Sərbəst fikrinizi deyə bilərsiniz. Deyələ mətənim. Düzdür, indi ola bilər sıra zatdılar cəhbəçilərin qrupuna, cəhbəçilərin qrupuna. Çıxışımızı bəlkə də orada hərə bir dəfə hər yazdı. Ya mən belə gördüm, elə bil hər mənə çox gəldi TikTok'da. YouTube'da heç hamısı 95%, 99% YouTube'da hamı deyir, Elçi bəyi sevmirəm. Yox yazır. Amma TikTok'da hər yazanlar ya uşaq idi, elə ilhama nifrət eləyən hər yazdı. Yenə təkrar sual verirəm. Elçi bəyi sevirsən ya sevmirsən? Hər yaz ya da yox yaz. Hərə bir dəfə yazsın, xahiş edirəm. Elçi bəyi sevirsən ya da sevmirsən? Hərə bir dəfə yazsın. Elçi bəy Rus agenti olub. Elçi bəy Mehriban Əliyevanın həqiqi atasıdır. Elçi bəyin Zərifə Əliyeva ilə əm uşağıdır. Zərifə Əliyeva da ermənidir. Elçi bəyin atası Daşnakların rəhbəri olubdur. Elçi bəyin atasının qəbri Fransada Lyon şəhərindədir. Bax burada Elçi bəyi sevən adamlar. Bir dənə sual verirəm. Mənim gedib kəndimi hər yerimi çəkiblər, devlət hər şey incəliyiblər. Ged bir dənə mənə Elçi bəyin atasının qəbrini göstər də. Ermənistanda yerində mən adam tapıb çəkdirəcəm. Bir dənə Elçi bəyin atasının qəbrinin yerini dedə mənə. Elçi bəyi sevən. Ay atasını tanımayan. Sən necə Elçi bəyi sevirsən ki, onun atasını tanımırsan? Atasını tanımayan adamı sevənlər mi? Axı mən sizə dedim, ay göt verənlər. Mən sizə dedim, heç olmasa elə prezident seçin ki, onun atasını tanıyasınız. Bax, mənim atam Əmrah, Qamət, Seyyab. Qamətin atası, yəni babamın babası, Məhəmməd. Bunların hamısını, qəbirlərini bilirəm. Yerini bilirsiniz, tanıyırsınız. Demişəm. Mənə bir dənə bax, vəzir onun atasını tanıyırsam mı? Ayazın atasını tanıyırsam mı? Ha? Elçi bəyin atasını tanıyırsam mı? Ha? Yenə kisəçi Daşşaq Qırxan da olsa Heydər Əliyevin atasını tanıyırıq da, nə pis yaxşı. Yenə göt olduğunu bilirik də. Bu bizlərin atasını heç tanımırıq axı. Aya bədbəh oğlu bədbəh. Sənə demişəm ki, atasını tanımayan adamı niyə sevirsən sən? Atasını tanımırsansa niyə sevirsən sən? Gicdallaq oğlu gicdallaq. Bir evinin işığını yandırmaq üçün, bir evini xoşbəxt eləmək üçün qız alırsan. Göt oğlu göt. Cırıq oğlu cırıq. Qəhbənin balası. Qızın atasını, anasını tanımadan evlənirsən sən. Bax, qız ərə verirsənsə, atasını tanımadığın uşağa qızın ərə verərsən, anasını tanımadığına verərsən. Və yaxud oğluna qız alırsan, atasını, anasını tanımadığını, məhzəbini bilmədiyin adamı oğluna verərsən, oğraş oğlu oğraş, ölkənin taleyini, atasını tanımayan adamı niyə əllərinə verirsən? Atasını tanımadığın adamı. Bax, burada deyirəm, ay Elçi bəy sevənlər, ay əclaflar, bir dənə Elçi bəyin atasının qəbrini mənə göstərin də, nə olar, yerin deyin də, nə olar. Daha nə oldu? Heydər Əliyevin qəbrinin yerini bilirsinizmi? Yox, amana, tova yox, tova bilmirik. Heydər Əliyevin anası, Stepan Şamiyanın bacısı Satanikin qəbrinin yerini bilirsinizmi? Tova xalqı bilmir. Elə mi? Hətta Elçi bəyin də atasının yerini, qəbrinin yerini bilmirsinizsə, bu Elçi bəydən Heydər Əliyevdə daha nə fərq var? Sual verirəm sizə. YouTube'da 99% hamı yazır.
99 yox, 100% yazır, hamı yox yazır. Amma TikTokda biraz elə bil mən şübhəli gördüm. Təzədən sual verirəm. Elə bil hə sözünü daha çox gördüm. Təzədən sual verirəm. Ay millət. Elçi bəyi, Elçi bəyin sevirsən ya sevmirsən? Ya hə yaz ya yox yaz. Yaz. Ümumiyyətcə mən burada hərə bir dəfə hə yox yazsın, hə yox yazsın. Ancaq mən sizə sual verirəm də, sual. Hə yox yazsın, hərə bir dəfə nə yazırsa yazsın. Amma sual verirəm. Neçə faiz yox yazdı, neçə faiz hə yazdı TikTokda? Təxminən baxırsınız da, neçə faiz yox yazır, neçə faiz hə yazır? Mənə təxmini yazın bura görüm. Təxmini yazın. Mən çünki buradan yaxşı görəmirəm də, çap belə balacadır, görə bilmirəm. Onu siz görə bilirsiniz. Az görürəm mən. Neçə faiz TikTokda? Adminlər önə də qoya bilər təxminən. Yarıdan çoxu mu, 70% mi, 50% mi? Neçə faiz yox yazdı? Neçə faiz hə yazdı? Yazın təxminən. Yazın da yox, tre. Məsələn, bu qədər faiz, vergül, hə, tre, bu qədər faiz. Yazın görün. Yazın da yazın görün. Yox deyir, 80% yox yazıblar. Bana görə yenə də baxaq, başqalarına da baxaq. Görək nə yazıb. Neçə faiz yox, neçə faiz hə? 100% yazsan, 100% yox yazma da, hə yazanlar da az deyil, baxıram axı. Uşaq deyilik. Yox 90%, yox 80%. Yenə də baxın da, yenə də mən burada görə bilmirəm. Ona görə sizə sual vermişəm. Xüsusilə mənim sevdiyim izləyicilər, siz yazın ki, sizi tanıdığım izləyicilər, sizə çox inam çoxdur. Başqalarını tanımıram axı da. Trollar yaza bilər məsələn. Trollar. Trollar yaza bilər. İndi nə göstərmək istəyirəm? Burada Elçi bəydən bir şey var da onu göstərmək istəyirdim sizə. Necə dəqiqə dostlar? Baxın. Baxın. Elçi bəy. Elçi bəydi, amma burada heykəli düz qoymayıblar. Baxın. Bir, Elçi bəyin saqqalı tərsinə çıxır. Bax, hamısı buradan gəlir, bax belə, bax belə. Tərsinə çıxır saqqalı, bax belə tərsinə. Elçi bəyin saqqalı tərsinə çıxırsa, burada niyə saqqalı düz çəkiblər? Birinci. Birinci, bu nə millətidir? Belə mən adam görməmişəm, saqqalı tərsinə çıxan adam. Görməmişəm. Elçi bəyin saqqalı tərsinə çıxır. Üstəli bu tüklər belə getməlidir, tüklər. Elçi bəy də tərsinə gəlir. Tüklər tərsinə, saqqal tərsinə, bütün Azərbaycanı tərsinə qoydu. Bütün Azərbaycanı tərsə məsəf qoydu. Heydərə verdi. İndi baxın, bu alkaş, bunun ayıq vaxtı olmayıbdır. Bunun ayıq vaxtı olmayıbdır. Bunu sevən xalq cəbhəsi də bunu sevirsə, bilin ki, xalq cəbhəsinin hansısa maraqları var. Xalq cəbhəsinin arxasında kimisə barmağı var. Mən deyirəm bunu. Elçi bəyi sevən adama mən 100% inanamaram. Elçi bəyin saçlarını çəkiblər, Məmməd Əmin kim belə. Elçi bəyin belə saçı var ə. Elçi bəyin belə saçı var ə. Adamın üstündə Allah var axı. Niyə şəkili yalan çəkmişsiniz? Bax, niyə bu heykəli yalandan qoymuşsunuz? Bax, Elçi bəyin elə saçı var ə. Elçi bəyin saçı tərsinə çıxır axı. Elçi bəyin saqqalına bax, belə çəkiblər, belə müdrik adamlar kim. Bax, ələ bax. Əli belə qoymaq nə deməkdir? Kişi əli belə qoyar. Ayçi, bir müdürün qabağında duranda balaca onun paçinyonusu, balaca yəni tabi olan şəxs böyük adamın qabağında necə durur? Əlləri qabağında belə. Belə durur. Ya bütün hallarda əli qabağında durmalıdır. Əli belində durmamalıdır. Əl yanında durmaq normaldır. Əl belində durmaq mən səndən böyüyəm. Mən sənin qabağında mən böyüyəm, müdürkəm. Mən belə deməkdir. Əl belə durursa qabağında, deməli mən acizəm. Mən acizəm görüntüsü. Bu heykəli kim qoyubsa belə, bu heykəli qoyanın belə götündə hökumətin barmağı var. Baxın, Elçi bəyə bir heykəl qoyublar. Baxın, bir dənə heykəl var da yəqin ki bunu. Bir heykəl qoyublar. Birinci şəkili düz çəkməyiblər. İkincisi də aciz yana əllərini gör hardan tutub. Aciz yana, aciz yana, aciz yana bax. Görürsün? Bu, yəni acizlik, küçüklük əlamətidir.
Siz mənə bir dənə prezident göstərin. Bir dənə prezident göstərin dünyada. Gəlmiş, keçmiş. Kim Çin, Heydəri göstərin, nə bilim Atatürk'ü göstərin. Bir dənə göstərin görün kim belə durubdur. Kim belə durubdur? Elə belə durmaq yaxşı şey olsaydı Atatürk'ün, Heydər Əliyin heykəllərini birini də belə qoyarlar da, şeyinin qabağını əlini belə. Ay qardaş, bəlkə səhv deyirəm. Səhv deyirəmsə yazın səhv deyirsən, düz deyirəmsə yazın qabil düz deyirsən, yazın bura. Yazın. Buna bax. Tibbi sığorta yoxdur. Balasını əməliyyat elətdirmək üçün 4000 pul istəyirlər. Gözü korana, qoca nənə hel qabı yığır. Baxın. Baxın. Niyə hel qabı yığırsan? Nə qayrım mən Qızım, yarından əməliyyat olmuşdur. Təzədən qanına zəhərlənmə verib. Qızım ciyarından əməliyyat olubdur, əməliyyat da səhv olub, qanına zəhərlənmə keçib, təzdəndən 4000-də pul istəyirlər. Fikir verirsinizmi? Azərbaycandır bura. Axıra kimi, ölənə kimi hel qabı yığdırmalıdır, sonra da balisədən meydi çıxmalıdır və dərindən nəfəs alınmalıdır. Ey vətən oğlu, salam ey vətən oğlu, zəhmət olmasa bu məsələni işıqlandırın. Bu işıqlandırmıram. Düz söhbət eləməsən, sən trollsan, xəbərin qoxudum, sən ağlama batmadı. Sənin bələdiyyə başqanınla şəxsi prinsipin var. Bu nə demək də, bələdiyyə başqanı Qurbanqulu, nə bilim, am Qurbanqulu deyirsən, kəndin adını bu, yalan söhbət. Hə, prezidentə təyyarə hədiyə elədilər, həyləmi? Allah, onun şəkli olmayı, de buralarda. İlham Əliyevə təyyarə hədiyə elədilər, vay, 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 Ay, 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 İspaniya mı bilmirəm, hansısa ölkə burada indi qabağıma çıxacaq. İlham Əliyevə təyyarə hədiyə eləyib. Qoyum, tapacam indi onu. Ay, dəlisiniz, nəsiniz? Ay, təyyarə nədir, hədiyə nədir? Avropada o boyda qiymətə nə hədiyə verilir? Avropada o boyda qiymətə nə hədiyə verilir, nə də alınır? Bo. İlham Əliyevə hərbi yük təyyarəsi hədiyə eləyibmişlər. Ə, yalancının anasını, yalancının var yoxunu, ə, yalancı peysərdir. İlham Əliyev o qədər, o şovmenlər var, bu andan pul verir, bu andan pul verir. Bu andan özün maşının pulunu verir, deyə bu maşını mağa bağışlayarsan. Yəni, cəmat desinlər, nə qədər reytingli adama. Bəzi blogerlər də var, yalandan efirə çıxır, amma dəhşət pul göndərirlər, ya göndərənlər var, nə bilim, nə mənim. Bağ belə, bostan belə. Ay qardaş, pox yer İlham Əliyev o samolyotun 10 qat artıq pulunu verib, 10 qat artıq pulunu veribdi və İtaliyadan güya hardansa buna samolyot hədiyyələr. Pox yerlər İtaliyada, bilmən, 1000 evrodan mı, yoxsa 5000 evrodan mı? Bahalı prezidentə, baş nazirə hədiyə verəndə onu dövlətin kasasına qoyur. Dövlətə verir. Elə hədiyə olmaz deyir. Bahalıdır bu. Hazır köpək oğlu İlham Əliyevə hədiyə bağışladı. Ay kişi, daldan pulunu veriblər 10 qat artıq. Üzdə də Cebzin prezident Avropa ilə əlaqələri var imiş da. Buna samolyot hədiyə eləyibmişlər. Nə tər olur, Ay, İlham Əliyev, cicdallaq, deydallaq. Nə tər olur, O boyda... O boyda Erdoğan krala, şeyxə, Bin Salmana maşın hədiyə eləyir. Bin Salmandan borca kredit qopartmaq istəyir. Bin Salman da top verir ona top. Deyir, top bunu oyna deyir. Aya o boyda Putin gətirib bütün ordusunu Şimali Koreyanın silahla silahlandırmaq istəyən dünyanın bir qütbünün lideri Putin Kim Çenə maşın hədiyə eləyir. Amma bizim bu götünü qumarda qoyan, arvadını qumara qoyan İlham Əliyevə yük təyyarəsi hədiyə eləyirlər. Siz dəlisiniz siz. İlham Əliyevin ağzından pox ölkən var. İlham Əliyev Avropada qoz qoyan var. Dəlisiniz siz. İndi də bu yolla atıflarda bu andan pul verirlər ya iş adamına, ya hansısa bir
devletten bağlı adama, da ya hansısa bir şirkete, ya hansısa baş nazirə, devlet adından, ya hansısa bir hediye elə. Pox yiyirlər, qələt eləyirlər. Qələt eləyirlər. İlham Əliyevə təyyarə hediye eləyibmişdir. Dünyada hansı prezident, hansı prezident təyyarə hediye eləyir ilin günün bu vaxtlarında? Hə? Yalandır, yalan, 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 yalan. Bilmirlər nə pox yisinlər. Bilmirlər nə pox yisinlər. Mən bu xəbərə bir daha toxunacağım. Generaldan danışandan sonra bir də toxunacağım. Daha təfərrüatından sizə verəcəm bu xəbəri. İlham Əliyevə təyyarə. Və şey bağışlayıb işte. Pox yir İlham Əliyev. Buna bak buna. Belə məllim olar. Uşağı basıb bak. Belə məllim olar. Hamıdahtdan yazır ki. Hamıdahtdan yazır ki. Ay məllim. Allah canını sağ, canını sağ eləsin. Buna bak. Uşağı basıb öldürür. Buna bak. Sən basır ev uşağı basır. Buna bak. Ha, köpək oğlu, it oğlu yiyir. Ha, ha, qandon oğlu, qandon. Uşağı dağıdır, uşağı dağıdır, baxıram, çığırtısından uşaq dağılır. Ha, qandon oğlu, qandon. Ha, sənə müəllimlik diplomu verən, nə bilim, diplomu ver. Buna baba, öldürür uşağı. Ha, tutup bu müəllimin anasının yağızına vermirsiniz, ha, bu müəllimin. Bu müəllimin anasını, bağışını niyə donbaldıq qayırmırsınız, hə? Belə uşaq idman keçərlər, hə? Hamı da yazır, hə, nə yaxşı müəllim sənsən. Hatta mesajları oxuyuram da bəzilər. Oğraş oğlu oğraş, basır uşağı öldürür. Qoyun millət, ay qoyunlar, ay Brejnevin dediyi 8 milyon qoyun, ay Jernovskinin dediyi 8 milyon qoyun, yaxşılarından iraq, bir balaca yaxşılarından iraq. Ay qoyunlar, bir belə Avropada iynə vuranda, ya gedirsən masaja, bir dən burada sümü duzla deyil, masaj belə, qol çəkdirlər ki, bir dən ölüb eləsən, bunu qəbul elə, ha. Yəni orada mənfi tərəflər ola bilər. Bir iynə vuranda, bir iynə vuranda, bəlicə bir iynə girəndə, 20 yerə qol çəkdirlər, hə. Hə, uşağı basıb belə, darma dağın dağıdır, hə, o sümü oradan çıxa bilər, damar qopa bilər. Əzələ qırılır. 50 cürə pox baş verə bilər. Birində baş verməsə, o birisində verə bilər. Uşaq ümumiyyətcə ürəyi dayana bilər. Qəhbənin balası, ananın ağzına verim sənin idman müəllimi. Sən bu uşağın ürəyini yoxlatdırdın mı? Sən bu uşağın check-up maniyyəsini, sağlamlığını əmin olub, elə mi qəbul elədin? Sən bu uşağın atasınla bunu edəcəyin, belə bax, görüntü, göstərdin mi sən? Atası razılaşdı mı bununla? Onun atası uşağın atasının anasının ağzına verəsiniz siz. Bax mən o vaxtı mən qardaşımı apardım az petrola axran olsun. O Rövşən şeyin vaxtında da o qardaşlar var idi. O nə qardaşlar deyirlər. Sokarın başında duranlar o vaxtı nə idi? Onlar kişi adam idi. O Əliyev nə idi onların adını yazın da mənim yadımdan çıxdı. O Sokarın o vaxtı rəhbəri idi. Sonra Fərhad. Fərhadın qardaşı idi də. Fərhad Əliyev. Fərhad Əliyev. O birisinin adını yazın. Rafiq Əliyev. Fərhad Əliyev. Elə mi? Elə. Nəsə mən getdim bunların Sokara. Qardaşımı düzəltmək istədim. Qardaşımı. Balaca acdıqdı da. Hərbiçiyəm. Hərbi formada getdim. Xahiş eləyəm. Və o... Üzür istəyirəm bir dəqiqə. Bu ölsə hər yerdə var mən. Get hər yerimi yoxlatdırmışam. Problem var, hər yerdə var. Narahat olmayın. 4-6 həftə çəkir. Bəlkə də biraz çox. O Yasamal polis şöbəsindən çıxırsan, Yasamal tərəfdən, o Nəqliyyat Naziri Yasamal tərəfdən gəlsəni, o belə bilməm harada dairə, o az petrol var, lap yuxarıda yol birləşən yerdə, 4 yolda. Orada bir onların zalı var idi. Nəsə danışdım, Rafiqin yanına gəldim, Rafiqin. Hərbiçilər o vaxt hörmət var idi. Biləm, 95-ci il idi, 96 idi. Hər halda zabit döyüldüm, kursant idim. 3-cü kursiya, 4-cü kursu idim.
Gəldim ki, xahiş eləyəm də, kimsə sadan, daim yox, həmin yox. Mən qardaşım da düzəltdi, Sokara. Yaxşı maaş alırlar, o vaxt onların işi də yaxşı idi. Adam gətirdi, Rafiq. Həmən o Rafiqdir. Rafiq deyib, yox, orada bir idmançı var idi. Yekə televizora qoydu, dedi, bax, boyun, bax, boyun neçə razmerdi, nə qədərdi? Dedi, 1.70, 1.79 yarım, 1.79. 1.80-dən aşağı olmamalıdır, 1.70, yəni yarım millimetrinə çatmır da belə deyək, dəyərlən vətənlər. Yəni 1 santı, 1 santı boyu çatmır. 80 santı, 1 metrə 80 santı qardaşımın boyu olmalıdır ora girmək üçün. 1 metrə 79 santimetrə. Uzun sözün qısası, boyu bəlli. Televizora qoydu, dedi biz adamı belə işə götürürük. Bir idmançı ringə çıxır səndən. Yarım saat, 1 saat səndən döyüşür. Qardaşım dedi, döyüşməyə razıyam, dedi. Belə döyüşə bilərəm, problem yox. Dedi, amma mən səni boyuna görə qəbul eləməyəcəm. Bu gün mən 1 santimetrə boyu balaca adam qəbul eləsəm, sabah 2 santimetr olacaq. O bir gün başqa adam xahiş eləyəcək 3 santimetrə aşağı boyla qəbul eləyəm. Yəni, mənim qardaşım işə götürmədi. Götürmədiysə də belə, mən 1.80-dən aşağı Sokarda axırana görmədim və o adama da qanunun keşiyində müdrik durduğuna görə, güzəşt etmədiyinə görə təşəkkür edirəm. Mən belə adamlara bayılıram. İndi Sokarda axırana qalıb, götümə günlə qoyublar hər yeri. İndi sözüm ondan getmir. Dəyəli həmətənə, sən bu uşağın belə o şpagat açacağına, belə nə burasını qanqıracağını valideyninə göstəribsənmi bunu belə eləyəcəm? Uşağın bütün check-up maniyasına, hər yerinin sağlam olduğuna əminsənmi bunu belə eləyəcəm? Göt oğlu göt. Onun bəlkə ürəyində bir balaca zəiflik var. Durduğu yerdə, ay götün qəhbənin balası idmançısan, nə poxsan. Ay oğraş oğlu oğraş. 110 nəfər məktəbli dünyasını dəyişib, yarıdan çoxu orta məktəb uşaqlarıdır. Elə bax, belə qanqırır eləyir, ona görə də uşaqlar, ona görə də uşaqlar dözmür, ölürlər də. Dəyəli həmvətənlər. Belə aparır, qanqırır uşağı, bax, belə şey olar, belə idman olar, belə idman olar, belə biyabır ki, buna bax, siz Allah buna bax. Baxın. Ay bu müəllimi tutun anasının bağışını qayırır, nə bunun? Anasının bağışını qayırır, nə bunun? Bu nədir? Bu nədir? Ay uşağı öldürdü, ha? Buna bax, ha? Buna. Uşağı, gedin bu müəllimin anasının bağışını qayırır, ha? Belə idman olar, ha? Mənim uşağımı belləsə onu gecə ilə öldürərəm. Gecə ilə öldürərəm onu. Bir gecə yaşatmaram onu. Bu nə deməkdir? Belə idman olar, ha? O uşağın ürəyində bəlkə bir balaca zəiflik var. Hansı daxili orqanında bəlkə zəiflik var. İndi uşaqlar var, 8 yaşı var, şəkər çıxır qanından. Ürəyinin nəm hansısa damarında problemlər çıxır. Sizə bax, uşağınızı belə olmağına razısınız. Bəlkə siz razısınız, mən səhv deyirəm bəlkə. Uşağınızın belə idmanına razısınızmı? Hə yazın ya da yox yazın. Uşağınızı bu günə düşməyinə, belə idman keçməsinə razısınızmı? Hə yazın ya da yox yazın. Xahiş edirəm, bəlkə mən səhv edirəm, idman belə olurmu? Məndən çox idmanla məşğul olan varmı? Var, əlbəttə var. Amma mən də ömrümün çox hissəsini karate, taekwondo, kickboks, hər şeydən məşğul olmuşam axı mən. Mən belə uğraşlıq görməmişəm axı, belə qəhbəlik görməmişəm axı. Mənim Kərbəlayı Zöhrəb olubdu. Zöhrəb Məmmədov müəllimim olubdu. Toğuz rayonunda o Habil. Habil, sonra Süleyman Zöhrəbin qardaşı da bizə bir neçə müddət dərs keçirdi. Allah rəhmət eləsin.
Süleyman. Çox zallar dolmuşuq. Çox idmanlar, idmançıların qata. Belə idman olur ha. Gör nə sual verir ha. Atanı çox istəyən məni. Adamın uşağı ölüm ayağında işgəncə altında. Gör nə sual. Atanı çox istəyən məni. Sabah deyəcək ananı atan minsin yoxsa mən minim. Belə sual verəcək. Bu müəllim kimdir? Bunun götünü qayırın. Mənə bu müəllim barədə məlumat ver, mən onun anasının bayışını dombaldıb çaldıracam. Anasının bayışını ağzına verəcəm o müəllimin. O müəllim hansı qəhbənin balasıdırsa, o müəllim barədə mənə məlumat verin, onun nəslini qayıracam. Nəslini çaldıracam onu. Mənə Qabil Türkoğlu deyərlər. Azərbaycanı tərk elə, səni axtalayacam göt oğlu göt. Sən müəllim döysən, sən mıx başısan. Cındır oğlu cındır. Bunun hərəkətinə bax, bunun körpə uşaqlar. Deməli, uşaqlar da düzülüb dalından neçə cərcə. Deməli, hamını belliyirmiş, bu qəhbənin balası. Sonra da deyirsiniz, uşaqlar niyə ölür? Sonra da deyirsiniz, uşaqlar niyə öldü? Yüzdən çox uşaq niyə ölübdür? Onu gedin araşdırın erməni də ki. Uşaq elə sual verərlər, atanı çox istəyən yoxsa mənim. Sən dayısısan, əmisisən, xeyr ol, Pü yüzünüzə valideynlər, pü yüzünüzə siz. Gör, uşağınızın başı, nə də, idmançı olacaqdı, gicdallaq oğlu, gicdallaq. İdmançı olacaqdı, dünya çempiyonu olacaqdı uşağın. Ostura uşağın sağlam olsa bəsdir də. Ostura yeri sağlamdır bəsdir də. Ostura hər yerdə havadan, yeməkdən, hər yerdə zəhərilər də balan. Cındır oğlu cındır, apar verib səndə məktəbdə az qayırırlar. Apar ver, bir az da burada qayırsın. Ha? İdmançı olacaq, biri də çıxarır, tapancanı gördünüz, nətər başından qoydu, göt baş elədi. Biri də bıçağı soğacaq bərdən o anada. Gicdallaq. Lomun qabağında priyom var. Ruslar deyir də, protiv və loma net priyom. Nəsə, o müəllim barədə mənə məlumat verin, onun ölün ölənlərinin onu arvadının ağzına verəcəm o müəllimin. O müəllim mənə ilişdi və o müəllimi görünə günə qoyacam. Buna bax, buna. Bu cırğa deyin, bax, bu qəhibiyə deyin. Bu qəhbə var, bax, buna. Bax, deyirsiniz, bizim polisimiz qıdırıb, antrenci bayanda mərsədəsiniz. Türkiyənin trafik polisi. Baxın, görün, nəsidir. Bu cırğa deyin ki, bu cırğa. Qo, bu cırğın üzünü göstərin, bu cırğa. Bax, bu cırğa deyin ki, bu cırğa. Bu cırıq kimdirsə, haba, buna deyin ki, ay cırıq, Türkiyənin trafik polisinə o maşınları Erdoğan, bütün o vorzakonların, kriminal avtoritetlərin əlindən aldı, xalqın gözünə götürə girmək üçün Erdoğan onu polislərə verdi, məmurlara verdi. Necə ki, bizdə İlham Əliyev götünü qoruyanlara yaxşı baxır, orada da Erdoğan dalını qoruyanlara yaxşı baxır. Yəni, polislərə onu devlət səviyyəsində almadılar. Kimlərinsə əlindən aldılar, verdilər. Sən də Türkiyədə get qayırtdırırsan, qayırılmağınla məşğul ol. Yaxşı mı? Get orada ərəb mıxı əmcinlə, ərəb mıxı əmməyinlə məşğul ol. Sən bu kişi söhbətdə niyə qarışırsan? Buna bax. Buna bax. Dodağa bax, dodağa. Bu dodaqlar gör neçə dənə mıx sorubdu. Gör bu dodaqlar neçə dənə mıx sorur. Baxın. Buna bax. Dodağa bax, geri zəkalı qızız, geri zəkalı. Hansı illərdə o, Sovet hakimiyyətindən təzə qurtulduğumuz vaxtlardı, o podranın mod olduğu vaxtı. Podranın mod olduğu vaxtı. Podranın da sürtü vaxtına, dallah qızı, dallah. Bunu, Erdoğan bütün kriminal avtoritetlərin əlindən aldı və belə böyük də bir tədbir törən keçirərək polislərə verdi. İnşallah mən də şərəfli insanlara verəcəm bu maşınları. Şərəfli insanlara, polislərə yox, şərəfli insanlara verəcəm. Bu dıllağı da bunu bir tanıyanlar mənə desin, bunun ağzına verim efirlərimin birində. Bu deyəsən Qabilin şeyini çalmaq istəyir, kişi şeyi. Buna bax, düz deyir də. Nasıl mənim? Sizinlə mən bu dənə vurdumsa, ürəyim də xəstə düşdü. Başıma o qədər vurdumsa, gicdullah oldum. Uşaqlıqdan apardınız bəxtdə ki, vurur başıma. Zeynəbdən ötürü başıma vurur, Məhəmməddən ötürü başıma vurur. Əldən ötürü, başıma o qədər vurdum, gicdullah oldum. Nə istəyirsiniz mənlə? Bir
kimdən soruşur, özümü döymək istəmirəm. Deyirlər ki, sən Allahsızsan, tanrısızsan, başqa qızla döymək yaxşı şeydir. Gedin, qoy canını çıxart da, məndən nə istəyirsən? Düz deyir də, Zeynəbə görə döy, Əliyə görə döy, nə bilim, Məhəmmədə görə, hamıya görə başa döy cinən, hə? Ona görə başımız dağıl qalmayıb, bax, ona görə. Buna bax, buna. Bir saada, yanmasa, mən bir saada, Azərbaycan yolunda bir litr benzin götürürüm, onu deyəcəm. Gün aləm qaçan qalmışsın. Özür də, cəmat yaşaya bilmir, acından ölür də, hamı özünə qəsd eləməyə çalışır, deyimşəm, dözündə bir balaca. Dünənki qətilə görə saxlanılan şübhəli şəxs hərbiçidir. Dünən axşam paytaxt Nərmanov rayonunda güllələnərək qətilə yetirilən Tural Kosayevlə hadisəni törətməkdə şübhəli bilinən 21 yaşlı İsmail Allahverdiyev həmkəntli olublar. İki şəxs Qazax rayonunun Daşsalalı kəndindəndir. Bildirib ki, polis tərəfindən saxlanılan İ Allahverdiyev müddətdən artıq hərbi xidmət maxeydir. Hadisə iştirakçıların ikisi də maşınla olub, hər ikisi sonradan onlar avtomobildən düşüb, İsmail beynindəki silahı çıxaraq atəş açıb. Deyəsən, qız söhbəti olub, nədir, mən bunu sonra çatdıraram də sizə. Bunu sonra daha təfəratınla çatdıraram. Pərdə arxası məqamlarla, qoy qazaqlılardan da məlumat alım sonra. Kim kimin qızından neyinirmiş, nə ayırmış. Milli Məclisin buraxılması konstitusiyaya uyğundur və Milli Məclisə qərar verildi. Başım buraxın. Göt verəm, nərdən danışmayın. Ali Naxçıvanskinin, yox, Heydər Əliyev adına hərbi institutun rektoru general mayor Fizuli Salahov vəzifədən azad edildi. Yəqin ki, yaşına görə edilir. Fərq nədirsə, bundan da mənalı bir şey olsa gələcək efirdə çatdıracağım. Ağsuda yağışlar fəsadlara səbəb olubdur. Aya, bunun anası ölməmişdim, hə? Aya, buna bax, aya, buna. Babimiz də gəldi, kabab pişib qutarandan sonra. Necəsən, həyat? Super, xoş gəldin, babi. Canım, bir Noruz bayramını evdəkilərdən sonra dostlarla gözəl təbiətdə keçirməkdir, qəşəmdir. Kabablar hazırdır, neyiniz? Kabablarımız hazırdır. Anası öləndə kabab yer mə, qırxı çıxmayıb ananın. Ona bax, götə bax. Götün şotuna 15 milyonluq sərvəti var. O göt var ya, o belə burcuda gedir. 15 milyon. Onun kimisini hökumət çıxardır ortaya. Yəni deyir, ay millət, vətən üçün can qoymağın mənası yoxdur. Get götünü ver cinə. Götünü ver cinə. Götünü verənin hər şeyi olur. Dəyələmədim. Bax, bayramın otelləri. Oteli. Ən populyar restoran, Love is Illusu restoranı. Oteli. Türkiyədə obyektləri. Ərəb ölkəsində, Türkiyədə evləri. Ay qardaş, Bakıda bağ evi, Bakıda apartman evi. Köhnə ev qaldı, yeni ev qaldırdı. Tasmalıda, Zəyim kəndi. Mənim yoldaşımla kəndi qonşudur, bitişikdir kəndi. Götünün pulunla anasına ehsan qazanı açdı. Götünün pulunla, göt pulunla. Götünün pulunla generallarımıza belə... Şəhidlərimizə, generallarımıza, milli qəhrəmanlarımıza belə qoyulmayan baş daşını anasının qəbrinə qoydu. Buna baxa göstərə bilərəm mən sizə bunu. Anasının baş daşını. O isə buradadır, buradadır. Siz Allah buna baxın. Milli qəhrəmanların da qəbrinə baxın. Milli qəhrəmanların da qəbrinə baxın. Bayram Nurlunun anasının da qəbrinə baxın. Gəlin bir yerdə baxaq. Bir yerdə baxa. Gəlin baxaq. Niyə susun? Danışmayım. İnsanlıqda payım var. Baxın, dəyərləm vətənlərim. Ana vətənimdə talanım. Dəyərləm vətənlərim. Baxın. Niyə susun? Birinci qəbir. Raquf Orucovun, Polat Həşimovun qəbrinə baxın. Baxın, dəyərləm, bircə dəqiqə. Tam ekran verəcəm. Birinci qəbir. Raquf Orucov, milli qəhrəman, polkovnik. Susun, danışmayım. İnsanlıqda payım var. Mənim ana vətənimdə... Mübariz İbrahimov. Niyə susun, Polat Həşimov. Türk yurdudur bu torpaq. Oğuzların... Və Petux Bayramlıoğlunun anasının qəbri.
Baxın. Ya susun, danışmayım. Değerli vətənlərim. Mənim ana vətənimdə talan olan bu diyar. Değerli vətənlərim. İndi sizə göstərirəm mən dostlar. Dostlar, dəyərli vətən, bu niyə, bu, kimdir mənə zəng eləyən? Dostlar, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Alo. Salam. Sağ ol. Sağ ol, var ol, sağ ol, var ol, sağ ol. Sağ ol, çox sağ ol, təşəkkür edirəm. Gənclərdir. Bəzi imkan verin, bunu yekunlaşdırım sonra. Hə. Dəyərli soydaşlarım, belə bəyək yaxşı vermədim, efirə zəng gəldi. İndi baxın. Alo, alo. Sağ ol. Buyurun. Sağ ol, sağ ol, gözəl insan, sağ ol. Canlı yayıma mane olma, yetər ki. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Baxın, baxın dostlar. Baxın, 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 baxın dostlar. İndi baxın. Təzdən. Bu Raquf Orucov polkovnikin qəbri. Bu Mübariz İbrahimov milli qəhrəmanın qəbri. Bu Polad Həkimovun məzarı milli qəhrəmanımızın. Bu isə Petux Bayram Nurlunun anasının qəbri. Gördünüz mü fərqləri? Bir də baxırsınız mı? Baxın. Raquf Orucov polkovnikin qəbri. Baxın. Mübariz İbrahimovun məzarı. Milli qəhrəman. Bir hərbi hissəni qıran. Polad Həşimov generalın qəbrinə baxın. Bir də götünü verməkdən başqa bir şey eləməyən Bayram Nurlunun anasının qəbrinə baxın. Gör neçə mərtəbədir. Hələ deyir ki, üstündə də şey tikəcək. Belə tikirləri üstündə o imamlar üçün zat tikirləri belə imamlar, ziyarətçə seyidlər üçün belə necə deyərlər? Nətər deyim o? Sabah Bayram Nurlunun gələcək nəsillərdə Bayram Nurlunun anası ocaq olubdu. Hamı ora nəzir niyaz verir. Belə şeylər olsa, bu plan olsa heç şaşırmayın. İndi o qəbrə baxan, bax orada elə qəbir yoxdur. Hamısı sadə başdaşlar. İndi bu, nə 10 minlərlə baha qiyməti əmələ gələn qiymətini də bilmirəm. Bu qəbrə baxan deyəcək, ya, bu yəqin şey, bu arvad ya deputat olub, ya nazir olubdu. Da deməyəcəklər ki, amma Bayram Nurlu öz götünü verir də. Kimisə götünü verir. Bax burada trolluq eləyənlər var mənə qarşı. Mənə qarşı trolluq. O Cəlləbatlı Vaqif var ha, Vaqif, amsaqqal. Bax belə trollardansa Bayram Nurlu yaxşıdır. Öz götünü verir də. Onun götünü vermək xalqa nə pis təsir eləyir ki? Pis təsir eləsə özünə pis təsir eləyir. Xalqa pis təsiri yoxdur. Amma trollar Petxulardan da betərdir demək istəyirəm ki. Uzun sözün qısası. Buna baxma. Polisə bax, gör nə həvəsdən. Bax, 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 qadındır da deyəsən. Qadının bax, gözünü çıxardır. Bax, bax, polisdəki həvəsə bax. Polis, bax, bir dənə dünyada polis göstərin ki mənə. Dünyada bir dənə polis göstərin. Bax, belə həvəsdən, belə zövqdən xalqa işgəncə verir. Bax, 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 bir dənə belə bir dənə polis göstərin ki dünyada. Dünyada bir dənə belə polis göstərin. Gürcüstan hadisələri gördünüz, erməniləri gördünüz, bu qədər hadisələr oldu. Bax, polisin sifətinə bax. Baba, gör nə tər zövqdə, nə sifətdə də bu işgəncə mimikası yaranır. Sifətdə elə sifət olmalıydı ki, yəni məcbur edirlər də bunu. Bunu bilərdik biz. Bax, serjant olula necə həvəsdən sıxır, necə gözlərini çıxardır bax. Gözlərini çıxardır bax, necə həvəsdən. Çünki akademiya oxumaq istəyir. Bu xalqı kim yaxşı qayırsa, o adamı İlham Əliyev böyüdür. Göttən qoyduran Vilayət Eyvazov o adamı böyüdür. Kim xalqı yaxşı qayırırsa.
Deməli, Salih Məmmədov və Qudası Əflatun Qasımov Delvətin pulunu mənimsəyib. Sonra işidir, buna baxarıq sonra. Sonra baxarıq, dəyərli soydaşlarım. Futbol 20 dəqiqədə başlayıb, yox, biraz geyişirik. Mənə efir gedişatında məlumatlar atdınız, onlara da şey eləmirəm. Bir dəqiqə. Dostlar. Futbola görə efiri tez bitirəcəm də. Dəyərli dostlar, elə gəlin. Onsuz da öyüsürürəm. Deməli. Onsuz da öyüsürəyim də gəldi. Dərmanımı içməliyəm. Efiri bitirirəm. Sağ olun.